Verilişin baş sponsoru Nergis Klinikası. Nergis klinikasında dermokosmetologlar tərəfindən üzdə olan çapıqlar, ləkələr, xırda qırışlar, poliplər Fransadan gətirilmiş tibbin ən son texnologiyası olan aparatlar vasitəsilə 1 və ya 2 prosedura aradan qaldırılır. Kosmetoloji şöbənin həkimləri, kosmetolog həkim Günel Qəhrəmanova kimyəvi peeling vasitəsilə dərinizin yenilənməsinə nail olacaq. Həmçinin dermatolog-kosmetolog Şəmsiyə Rəhimzadəyə karbon peeling, mezoterapiya, plazma lifting, botoks, saplar, üz dolğusu və digər kosmetoloji prosedurlarla bağlı müraciət edə bilərsiniz. Fizioterapiya kabinetində isə fəqərələr arası dəyişikliklər, periferik sinirin travmadan sonra alınmış miyopatiyaları, onurğa sütununun skaliozları və digər onurğa problemləri ilə uzun illərin təcrübəli həkim ortopedi Təyyar Sadıqova müraciət edə bilərsiniz. Xanımlar və cənablar, talk show-un aparıcısı Nuranə Gülər. Axşamınız xeyir. Xoş gördük hər birinizi, əziz tamaşaçılarımız. Yenə həftənin birinci günüdür. Yenə çıxış yolu öz işinə başlayır. Dəyərli qonaqlarımızı gəlin tək-tək salamlayaq. Respublika Qadınlar Cəmiyyətinin sədr Mavini, eləcə də bizim dövr jurnalının baş redaktoru, bizim daimi ekspertimiz Vəfa xanım Abbasova. Peşə yönümlü təhsilin inkişafına yardım İctimai Birliyinin sədri, eyni zamanda Bakı Dövlət Universitetinin müəllimi, bizim daimi ekspertimiz İradə xanım Əlili. Mahnıları ilə hər zaman ruhumuzu oxşayan dəyərli bəstəkarımız İmruzə xanım, xoş gəlmişsiniz. Ailə məsələləri üzrə çıxış yolunun eksperti Hacı Savalan Hafizoğlu, xoş gördük sizi. Bizim çox dəyərli hüquqşünasımız, vəkilimiz Tahir müəllim, xoş gəlmişsiniz. Tahir müəllim, kollegiyanın üzvü, Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü. Təbrik edirik, sevinirik, Tahir müəllim, sevinirik. İnanıram ki, bugünə qədər Tahir müəllim necə işləyibsə, bundan sonra da elə işləyəcək, bir şey dəyişməyəcək. Bəli, Tahir müəllimə bizim çox böyük hörmətimiz var, dəyərli tamaşaçılarımız. Belə, bizim xatırlatmamız var mı, Elmirə xanım? Aha. 4 uşaq anasının intihara cəhd etdiyi həmən Kür çayının sahəsindəyik. Hansı həddə gəlib ki, özünü kürə atmaq istəyir? Bir müddət əvvəl intihara cəhd etmiş Səkinə dərdini çıxış yolunda danışdı. Mən nə eləmişəm, evlatlarıma görə eləmişəm. 4 övlad anasını özünə qəsd etməyə nə vadar etdi? Niyə getmirsən Kürün yanına? Böyükdən danışdıqlarına. Bəs sən 4 uşağını fikirləşmirdin? Bir anlıq özümü itirdi. Xanım, əgər bir dəfə intihara cəhd edibsə, bir də edə bilər. Etməz. Vəfə xanım bilirsiniz də çox yaxşı psixologdur əziz tamaşaçılarımız. Bax, mənə deyir ki, mən dedim ki, bir dəfə edibsə bir daha edər. Vəfə xanım dedirsə, bir dəfə edibsə bir dəfə etməz. Etməz? Axşamınız xeyir. Və o gərgin vəziyyətdən çıxdıqdan sonra artıq yaşamaq istəyir. Yəni, o ana qədər, yəni onu o qədər... Ölümü görür də sanki, hə? Görür, sanki elə bir ki, artıq gözünün qarşısına hər şeyi alıb, bir dəfəli hər şeyə son qoymaq istəyir. Amma o məqamda ki, bir də dünyaya qayıdır, insan artıq, mən düşünürəm ki, intihar bir daha etməz. Yaşamaq gözəldir. Yaşamaq gözəldir, yaşamağı bacarsaq. Yaşamaq gözəldir. Cavancı mənim, xoş gəlmişsiniz bizim dəyərli sənətkarımız. Buyurun. Cavancı mənim, gəlin bura, mənim yanıma gəlin. Xoş gəlmişsiniz, axşamınız xeyir olsun. Hə, deyirsiniz ki, insan deməli fikirləşir ki, yaşamaq nə qədər gözəldir, yaşamağın dəyəri var. Amma indi bir məsələ var, insan intihara hansı məqamda cəhd eləyir, onu yaşamağa qoymayanda.
Əslində o iki səbəbdən baş verə bilər. Biri insan psixoloji cəhətdən yəni stresli vəziyyətində, psixoloji vəziyyətdə, yəni gərgin vəziyyətində olan haldır. Bir də onun zəifliyidir. Mən hesab edirəm ki, onu zəifliyi də onun o həddə gəlməsinə səbəb olur. Əslində ətraf mühitin özünü öldürmə həddinə gətirməsi, özünü intihar həddinə çatdırması daha çox üstünlük təşkil edən hallarla rastlaşırıq cəmiyyətdə. Amma daha yenə də psixoloji gərgin olması halları bununla eyni səviyyədədir. Mən hesab edirəm ki, özünü öldürmə həddi çatdırma qanunvericiliklə tənzimlənir Cinayət Məcəlləsinin 125-ci maddəsində şəxsin özünü öldürmə həddinə çatdırması cinayət məsuliyyəti yaradan haldır. O ki, qaldı digər tərəfdən, yəni insan nöqtəsi, mənəvi tərəfdən. Mən hesab edirəm ki, bunu mənəvi tərəfdən də qəbul olunmayandır. Yəni, deyir, belə bir misal var, deyir, özünü öldürənin yeri cəhənnəmdədir. Bu, yəni, şəxs özü bilməlidir ki, özünü öldürür, o elə bilir ki, öz canı qutarır. Amma insanları problemə salır, ailə üzvlərini problemə salır. Yenə də deyirəm, bütün bunlar çıxış yolu deyil. Yəni, özünü öldürmə həddində olma, özünü öldürmə həddinə gəlib çıxma insanın həyatda çıxış yolu deyil. Yəni, onu daha sivil qaydada həll etmək yolu var ki, insanlar daha çox bunu seçməlidirlər. Yenə deyirəm, o psixoloji problem olan hallarda bu baş verir. Amma affekt insan affekt vəziyyətində olan zaman təbii ki, onun qarşısını almaq olmur. Amma doğmalar ki, var ki, həmin insanın doğmaları, təbii ki, doğmalardan onlar pozitiv almalıdırlar ki, bu həddə çatmamaq üçün. Və psixoloji mərkəzlər var. İnsan özündə nəsə bir hiss edən zaman, yəni problemlər tak ki, negativlər hiss edən zaman psixologiya mərkəzlərinə müraciət edib müəyyən simptomları özlərinə olan o hansı ki, negativləri özlərindən uzaqlaşdıra bilərlər. Təbii ki, indiki, maşallah, bizim dövlətdə hər şey var. Yəni, bu istifadə ancaq qalır ki, insanların istifadə etməsi. Yəni, həmin o mərkəzlərdən müəyyən dərəcədə özlərinin problemlərini həllinə qarşı... İradə xanım, o qədər gözəl söz. İndi deyəcəm ki, gəlişi gözəl sözlərdir, amma inciməyin bu sözlərdən. Bu xanım özünü kürə atmaq istəyən xanım evdən qovulub, qaynana bir yandan qovub, ər buna sahib çıxmır, ortada üç övladı var, yemək yox, içmək yox, balalar hərəsi bir tərəfdə o həddə çatıb ki, uşaqları aparıb uşaq evinə verib, ana uşaqlarından ayrılıb. İndi siz o müsibətə baxın ki, uşağın 13 yaşı var, qız uşağı, anadan ayrılmaq məqamı var onun. 13 yaşında qız uşağı artıq bilir ki, anam məni gətirir uşaq evinə verməyə, bunun ağlı kəsir axı. Görün, indi olarım, mən bir dəfə o səhnənin şahidi olmuşam, bir həftə özümə gəlməmişəm. Yadınızdadır, Vəfa xanım, uşaqları aparım, hələ biz müvəqqəti qoyurduq. Ana elə uşaq evinin qarşısında uşaqların o ayrılmaq məqamı ki, var idi. Mən bir başlamak etmək istəyirəm. Nurana xanım, mən valla xəbərim yoxdur, indi verilişdə indi eşitdim. Yəni, işin məğzindən xəbərim yoxdur. Amma bu başdan mən mövqeyimi belə bildirəm ki, problem o xanımın özündədir. Qadının. Bir mənalı şəkildə deyin ya, qaynana pisdir. Ər pisdir, ev pisdir, cəmiyyət pisdir. Yaxşı, uşaqları niyə uşaq evinə verir? Saxlamağa yer yoxdur. Yox, bilirsiniz, mümkün deyil. Problem həmin qadının özündədir. Belə bilirsiniz. Əslində o qadın özü ətrafındakılar üçün problem yaradır. Özünü elə bax, öldürməklə də problem yaradır. Cəmiyyətdə də problem yaradır. Necə sən uşağını uşaq evinə qoyursan? Necə qoyursan onu? Bəs dolana bilməyəndə, yola gedə bilməyəndə. Gəlin, indi Cavanşir müəllim, görün, bax deyirəm, niyə? Mən onu dedim əvvəldən ki, özünü öldürmə çıxış yolu deyil, uşağı uşaq evinə qoymaq da çıxış yolu. Saxlayamırsan, sən həyat yoldaşın var. Sən öz başına uşaq evinə verə bilməzsin. Bir dəqiqə, Nurana xanım, bir dəqiqə. Hər iki valideynin razılığı ilə Cavanşir müəllim. Siz saydığınız o qohumlar ki, evin içi ki var, anadır, bacıdır, xaladır, bibidir, həyat yoldaşıdır. Bunlar uşağa sahib çıxa bilməyəndə, çıxmayanda daha doğrusu. O xanımla münasibətlər pozulanda, o xanımdan, xanımın dünya gətirdiyi uşaq da onların gözündə o xanım qədər nifrət dərəcəsi alır. Yarım 50% yəkdə. Çünki nəyə görə deyəndə ki... Xanımları bu qədər də iqtiham etmir. Xanımlardan yox, konkret bu fərqdən danışılır. Bu fərqdən danışılır, xanımlardan danışılır. Heç bir qadında, o qadında özün, insanın canından əziz nə var? Bir özü, bir də evlatları. Xanımın xarakterində... Sizindən də keçib, ey. Xanımın xarakterində ola bilər ki, emosiyalıdır, cavab qaytarandır, qaynana xoşlamaya bilər. Amma ər də, baldız da, qaynana da ondan üz döndərəndə
O artıq çıxış yolunda da tapır, canından bir parçalara uşaq evinə vermək və özünü kürə atmaq. Və o xanım o anda onu düşünmür. Sadəcə da cahildir, yəni ki, savadı yoxdur, ola bilər ki, atası yox, yox, beyində qısa qapanma gedir. Aqlində qısa qapanma gedir. Problem yaranır, qadının özündə də deyil problem. Və xanımın ata evinə də sığınacağı olmadığına görə... Ata evinə niyə yoxdur? İndi gələr, indi studiyada... Nay duradın xanım, bax deyirəm də... Yəni deyirəm, qaynana pisdir, ər pisdir, ev pisdir, uşaqlar pisdir, bəs atası, anası, özünün valideynləri... Mənim, deyirlər ki, mənim anam rəhmətli deyirdi ki, el-elə sığır, ev-evə sığmır. El-elə sığır, ev-evə sığmır. Onun üçün çətin də ata evinə gedir. Bir də qadınlar bilər, mənim anam 32 il Əzbəyv adına doğum evində işləyib. Düzdür, Əzbəyv dünyaya uşaq gətirməyib, amma adına doğum evi olubdur. O da təsmi tənasib olub. Çünki ola bilər ki, bizdə Azərbaycanda çox uşaqlı analar var, geroy analar var, olan adı verilə bilir. Nəysə, bu Sovet devrinin... Krupskada dünyaya uşaq gətirməyib, heç o bilə bilməz ki, uşağı nətər böyüdürlər. Ancaq məsələ buradadır ki, əgər... Uşaqdan xəbər olunur, bəli. Amma bütün doğum evləri Sovet devrinin deməyim odur ki, bu qadın öz anası, uşağını tərbiyə eləyir. O bir, eldə bir söz var, Tahir müəllim, hamı bilir də bunu, atar deyir, atası, anası gəzən budağı, balası budaq-budaq gəzər. Bunun psixologiyasında, xasiyyətində, mən əxlaqında demərəm. Çünki nəyə görə əxlaqı olan, düz olan qadını heç kim, yəni hamı qəbul edir. Amma əxlaqsız qadını heç kim saxlamaz. Bu özü özünə intihar edir. Biri var ki, buna intihar edirlər. Bunu məcbur edirlər ki, sən bu zəhəri içməlisən, bu dərmanı içməlisən, ölməlisən. Bir də o başqa şey. Bir də var ki, bu özü özünə intihar edir. Özü özünə intihar edən adam, Nurana xanım, özü özünə intihar edən adam birinci növbədə uşağını gözün qabağına gətir. Hamıdan əvvəl, hər şeydən əvvəl. İndi o hansı həddə gəlib çatıbdırsa, orada psixoloji pozuntuluq da ola bilər. Orada hər şey üst-üstədir, yığılıb-yığılıb. Görün, onu kür qəbul edəcək, kür də qəbul eləməyəcək. Görün, kür də qəbul edəcək. Olar sizdən öncə mən deyim. Nə olub, bu qadını heç kim qəbul eləmədi. Kür də qəbul eləmədi, görün. Biz bu, yəni onu xilas eləyən insanlar sağ olsunlar. Biz bu diskusiyanı ki, başlamışıq, amma... Böyük tərəfdə də xilas eləyib də, çoban. Bütün bu hadisələrdən daha dolğun məlumatlı olan aramızda Savalan müəllimdir, əziz tamaşaçılarımız. Çünki bu hadisəni eşidər-eşitməz, yəni Səkinə xanım bizə müraciətindən sonra biz Savalan müəllimi həmən ünvana göndərdik. Savalan müəllim, siz Səlyanın özündə yoxsa kəndində oldunuz? Əvvəla salamlayıram bütün ekspertləri, tamaşaçıları, ekran qarşısında yerləşən tamaşaçıları. Siz gəlin bu mövzunu tam intihar üstündə qurmayalım. Çünki başqa məqamlar da var. Yəni bu xanım istəyir ki, ərinin qaynana evindən, ata ocağından 5 otaqlı evdir. Oradan da bir otaq istəyir. Biz getdik o otağı çəkdik, həmin yeri evi çəkdik. Həmin ev yerləşir Səlyan rayonunun Qalalı kəndində. Amma hal-hazırda həmin xanımla yoldaşı qalır Kür Qaraqaşlı kəndində. Yəni, getdik o evi də çəkmişik. Görüntülər varmı? Verin zəhmət olmasa, Savalan müəllimin getdiyi yeri baxaq. Əziz tamaşaçılar, çıxış yoluna müraciət etmiş Səkinə xanımın müraciəti ilə bağlı biz artıq Səlyan rayonundayıq. Hal-hazırda hadisə yerinə gedirik. Evlat dağı itirsəydi, iki dənə onun sinəsinə vurulub, üçüncüdən qorxardı. Üçüncün atmazdı çöllərə. O evladı evlat saymır ki, üçüncün atır çölə. Yox, mən anama mən qəyət edirəm, mənim ondan bir inciliyim yoxdur. Yəni bizim problemimiz, ev problemlər, qardaşımdan inciməmişəm, öyrək söz söhbətimiz düşməyiz. Əziz tamaşaçılar, Səkinə xanımın və Hüseyin bəyin iddia etdiyi, yaşamaq istədikləri ev hal-hazırda biz həmin evdəyik. Rəbiyə xanım hal-hazırda evdə yoxdur və Masallı rayonuna gedib. Belə gedir ki, verilişə baxandan sonra bu arvad qaçır. Belə gedir ki, verilişə baxandan sonra bu arvad qaçır. Salam xanım. Salam. Rəbiyə xanım evdədir mi? Yox, evdə deyil. Biz Səkinə xanım müraciəti ilə bağlı gəlmişik. Özü Masallıdadır, hüzrə gedib. Bir-iki günə gələcək. Bir-iki günə inşallah. Amma çox təəssüf ki, bizim bir saatlıq vaxtımız var idi. Verilişə orada baxıb, zəng eləmişdi evə.
Dedi, bir üç günə gələcəm. Bəlkə indi səhərə gələ bilmək olmaz. Mən həmişə onu hörmətdən tutmuşam, ancaq mənə qarşı hörmət olmaz. Təəssüf ki, Rəbiyə xanım bizim üzümüzə çıxmadı. Deyildiyi kimi burada deyil, masaldadır. Amma yaxşısını, ən gözəlini Allah bilir. Siz inandınız ki, Rəbiyə xanım masallıya getmişdi? Avrıma qısılaraq mən evə gedib zorla girə bilməzdim. Sözsüz. Sadəcə bizi evin qarşısında onda o biri qardaşın xanımı qarşıladı. Aha. O qardaş da evdə yox idi deyə. İndi özümüz biz iki xeylə qadınla necə girək, necə inisiyyət olaq? Aydındır. Yalnızca başqa bir xanım olsaydı. Sadəcə avrımıza qısılaraq elə öz, bir də xanım çox xahiş etdi ki, üzü görükməsin. Biz axırı heç kimə xahiş etdik ki, bir iki kəlmə söz deyin. Hələ çox söz deyib bilmirəm indi onlar gedəcək. Var, gedəcək. Amma mən o qardaş yoldaşında da günah görmürəm. Günah görmürsünüz. Görmürəm. Çünki o da bir evin bir gəlində, o da göz yaşı döktü. Heç mən bu Səkinə xanımda da günah görmürəm. Günah görmürsünüz. Kim, amma Tahir müəllim günah görür. Yox, indi Tahir müəllim hali deyil. Ayır dedəcəyik ki, həqiqətən Səkinə xanımda günah var yoxsa yox. Reklamlardan sonra talk show-umuz davam edəcək. Dairəvi tükçüklər, unikal gücə malik fırçalçılığı və... Verilişin baş sponsoru Nərgiz Klinikası. Bugün insanlar arasında çox yayılmış xəstəliklərdən biri də qaraciyər öt xəstəlikləridir. Həmçinin helmintlər, mədə bağırsaq xəstəlikləri, saç dökülməsi, bu kimi xəstəliklər bugün çox qlobal bir mövzudur. İnsanların ən çox şikayətləndiyi ağızda acılığın olması, quruluğun olması, üzlərində ləkələr olur, dəridə səpqilərin olması. Bu kimi hallarla həmin xəstəliklər özünü biruzə verə bilir. Ödün yolması prosedurası da həmin lembulyozların təmizlənməsi, bütün parazitlərin təmizlənməsi, həmçinin dəri səpqilərinin azalması, dəridə olan ləkələrin azalmasında öd yolma prosedurunun çox önəmli yeri var. Bu bəlzəmlarda saç dökülməsi əleyhinədir. Saç dibində olan qaşınmaları götürür, səpkini götürür, dəridə olan qızartıları götürür, kəpəyi götürür və yeni tüklər əmələ gətirir. Bu fitoçayının, helmetlərin, qurtların, qaraciyərin ödün tam təmizlənməsində tam effektivdir və zərərsizdir. Ümumiyyətlə, orqanizmdə olan bütün toksiki maddələrin təmizlənməsində təbii vasitələrin əvəz olunmaz yeri var. Davam edirik, əziz tamaşaçılarımız. Verilişimizin baş sponsoru olan Nərgiz Klinikasına dərin təşəkkürümüzü bildiririk. Buradan bizim dəyərli həkimimiz, tibb elmləri doktoru Məlahət xanım Qəhrəmanovanı salamlayıram. Və əziz tamaşaçılarımız, mən yenə Məlahət bayzamları haqqında sizə danışmaq istəyirəm. Saç tökülməsindən əziyyət çəkənlər, ən bahalı şampunları alıb istifadə edənlər, saçının dibində kəpəyi olanlar, saçın dibində qıcıqlanması olanlar, sızanaqlar, qızartı, saç quruluğundan əziyyət çəkənlər, bəzi adamlar var, saçı həddindən artıq yağlıdır. Bir dəfə səhər yuyursunuz, bir dəfə axşam yuyursunuz, yenə də saçın yağlılığından əziyyət çəkirsiniz. Ən yaxşı yol Məlahət bayzamları və gelləridir. Məlahət bayzamları 100% təbii bitkilərdən hazırlanıb, Azərbaycanımızın dağlarında, meşələrində bitən təbii dərman bitkilərindən hazırlanan bax bu Məlahət gel və bayzamlarını hər bir yaş qrupundan olan hər kəs istifadə edə bilər. Bəylər də, xanımlar da istifadə etsinlər. Mən özüm də istifadə edirəm, əziz tamaşaçılarımız. Əgər özüm istifadə edib onun yaxşı nəticəsini görməsəm, sizə demərəm. Mən yaxşı nəticəsini görmüşəm, saçlarımın tökülməyə tamamilə dayanıb. Siz də müraciət edin, satışı yalnız Nərgiz Klinikasındadır. Buyurun, müraciət edin, yalnız oradan əldə edə bilərsiniz. Və əziz tamaşaçılarımız, Narıncı Meybelə yenə təşəkkür etmək istəyirəm. Ülkər xanımı buradan salamlayıram. Cehizlik kampaniyasına başlayıb Narıncı Meybel. Cehizlik üçün müraciət edəcəksinizsə, sizə 50%-ə qədər endirim olunacaq. Narıncı Meybelə aid olan video çarxı izləyək. Show me how your love feels. Oh, oh, come on right now. No, don't. She
Şirketimiz 2014 yılında kurulmuştu. Bu yıllar ərzində bir çox işlere imza atmıştık. İstər ekonomi, istər bip tipli, hər növ mebelleri istehsal edirik. Mebellerimizin hazırlanmasında əsasən Rusiya, Türkiyə istehsal olan materiallardan istifadə edirik. Bizim əsas məqsədimiz müştərilərə uzun müddətli, keyfiyyətli və münasib qiymətli mebelləri təqdim edirik. Səximizdə hər növ mebel, eləcə də yumşaq mebellərin istehsalı ilə məşğul olur. Çox gözəl bir ortamda tərbiyə almasını istəyirsinizsə, gündəlik olaraq yanlarında tərbiyəçilər, müəllimlər, eyni zamanda psixoloqların, həkimlərin olduğu bir məkan istəsəniz, onda Buta Körpələr Evi və Baxçıya müraciət edə bilərsiniz. Buta iki ünvanda var şəhərimizdə, Bakı Xanıf qəsəbəsində və Gənclik metro stansiyası ətrafındadır. Günay xanım buradan salamlayıram, Buta Baxçanın rəhbəridir. Bax, gördüyünüz kadrlarda elə mən də Buta Baxçanın qonağı olmuşam, uşaqlarla bərabər əyləşib bir nahar da eləmişəm. Yeməkləri çox dadlıdır, çox ləzzətlidir, şirniyyatlar ümumiyyətlə ləzzətlidir. Özü də deyim ki, bütün bu şirniyyatlar ki, gün ərzində uşaqlara qida rasyonunda şirniyyatlar da verilir, həmən şirniyyatlar da elə Buta Baxçanın öz mətbəxində aşbazlar tərəfindən bişirilir, hazırlanır. Təşəkkürümü bildirirəm Günay xanıma. Və belə, yenə bizim söhbətimiz Səlyanda qaldı. Tahir müəllim dedi ki, günah Səkinə xanımın özündədir, amma Tahir müəllim sadəcə o intihar məsələsi ilə bağlı dedi. Bildirir də. Yəni öncəki proseslər ki var, hansı ki Səkinə xanımı məhkəmə qərarı ilə o evdə yaşamaq hüququ verilib, sadəcə icraçılar tərəfindən bu işə əməl olunmur. Bax, görürsünüz. Mən yenə də deyirəm, öz fikrimdə qalıram. Səkinə xanım istimailəşdirir bu məsələni. Hı-hı. Ona hüquq verilib mənzilə köçürülsün, istifadə eləsin. Hı-hı. O, bu hüquqdan sui-istifadə edib ev qopartmaq istəyir. Bəyək siz özünüz də dediniz ki, o bir otaq istəyir. Ona heç kim otaq verməz, bilin. Bax, mən çox üzr istəyirəm. Mən buradan üzümü tuturam Səkinə xanıma və Səkinə xanım kimi fikirləşənlərə. Bəziləri fikirləşir ki, ailə həyatı qurmaqla ev əldə eləmək olur. Bəziləri fikirləşir ki, dünyaya uşaq gətirməklə ev əldə eləmək olur. Olmur. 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 Evin almağın öz qaydası var. Pul qazanıb ev almalısın. Aha. Onu ailə məcəlləsi də deyir ki, birgə nikah dövründə. Tahir müəllim, hardan pulu qazansın? Pulu nətər qazansın? O pul yeməyə ancaq çatır. Çox üzr istəyirəm. Tahir müəllim, bəlkə Səkinə xanım özünü dəvət edə bilər. Yox, Elia, siz sual verdiniz, mən də cavab verim. Mən demirəm ki, gəlsin. Yox, çünki çox kəskin danışırsınız. Yox, mən icazə verin, mən də fikrimi deyim. Orada 5 otaq var. Dediyinizə görə. Düzdür. Və qaynanan evidir. Hə? Nəzərə al ki, qaynanan evidir. Bilirəm. 5 otaq var və Səkinə xanımın 4 uşağı var. Elədir? Bəli. 4 uşaq, bir də Səkinə xanımın özü 5. Bir dəqiqə. Bu Səkinə xanıma o 5 otaqdan bir otaq ayırıb vermək nə böyük çətin bir şeymiş ki. Qapısını da ayrı yerdən qoysun ki, bu ayrıca girib çıxsın da. Səkinə xanım bu dilini şirin eləyərdi. Ona 2 otaq verərdilər. Deməli, Tahir müəllim, uşaqların xətrinə 4 uşağın xətrinə bir otaq vermək olar. Biz məcbur eləyə bilmərik ki, mülkiyyət. Yox, 4 uşaq məhkəmə də qərar çıxardıb ki, ev verilsin. 4 uşaq, bir də ana, bir otaq bölünsün, verilsin buna. Onun giriş çıxışı da ayrılsın. Yaşadı, hamısında yaşa. Yox, bu istəyir ki. Bu istəyir ki. Səkinə xanım, buyurun, zəhmət olmasa. Buradadır Səkinə xanım. Bəli.
insaniyyətlik lazımdır. Bura insaniyyəti lazım. Yaxşı, bu dörd uşaq, özü də məktəbə gedən uşaqlar, özü gül kimi uşaqlar, eyibsiz, qüsursuz uşağı. Bu nənə, nənə niyə qəbul eləyə bilmir ki, buna bir dənə, bir dəqiqə icazə verin. Buna bir otaq ayırıb, xodunu da ayrı eləmək, giriş çıxışını ayrı eləmək. Nənə, sənin üçün nəymiş bəyəm? Ayıb deyilmi bu dörd uşağı sən, bunun bir, sabah biri gün sən bunların çiynində yedəcəksən. Gəlin belə danışa, bəlkə uşaqların yanında, Vəfa xanım, siz özünüz psixoloqsunuz. Uşaqların yanında mənə elə gəlir ki, olmaz. Onlar, yox, uşaqlar, yox, o etik normalar var da, uşaqların yanında danışmıyor. 70 yaşına çatmayan uşaqların iştirakı ilə belə mübahisələr araşdırılmır. Heç əslində verilişdə də mən tərəfdarı deyiləm. Çünki onlar onsuz da bu münasibətdən travmanı alırlar. Üstəlik burada biz bunu travmanı xatırlarda bulamadık. Gəlin bura, burada yer verin o uşaqlara, stullardan verin, burada əyləşsinlər. Gəlin bura, gəlin. Keçin orada, bax, gedin orada əyləşin. Əyləşin orada. Müravə xanım, mən Səkinə xanıma bir sualım var. Səkinə xanım, necə oldu ki, qaynananızla birdən-birə münasibətlər belə kəskinləşdi? Amma düzünü deyil, çünki bunun ammalarını sonra biz araşdırırıq. Necə oldu ki, birdən-birə aranızda olan münasibətlər kəskinləşdi? Əvvələ hamınızı salamlayıram. Necə oldu? Mənim evim yanandan sonra bu ev söhbəti ortalığa düşəndə mən qaynanamdan ev istədim ki, bəs məni Qaraqaşlı bələdiyyəsi, kənd seviyyəti məni yerbə yer eləyincə, sən məni yerbə yer elə də. Dedim mənim səvirləsində evim var. Ona qədər nələr olmuşdu ki, qaynana birdən-birə, yəni ən azından qonumda, qonuşda bir hadisə olanda, qonum-qonuşu olaraq onları biz bağrımıza basırıq, evlərimizdə yer veririk. Dəfələrlə bu verilişə gələnlər olub ki, biz onları evimizə aparmağa hazır olmuşuq. Necə oldu ki, qaynanan sənin evin yandı, amma yenə sənə bir sığınacaq vermədi. Bax, kökü oradadır, Nuranə xanım. Bir sən necədin? Səkinə xanım qeyd etdi ki, mənim evim yanına, sizin eviniz olub ki, yana da. İcra vermişdi, müvəqqəti vermişdi. İcra hakimiyyəti. 4 ildə evim olmayıb, mən 6 il yataqxanada yaşamışam. Bir dənə otaqda yaşamışam, amma qaynana məni var, adam saymayıb. Mənə deyək ki, deyək onlar olsun qazan, yolda şu saxla, bax şu saxla. Səkinə xanım, səni iradətlə alıblar bunlar. Bəli. İradətlə. Qapınızın içi gəlib alındadır. Qız-qıza gedirik biz. Bax, bunu qoyduq qırağa. İndi bu ev qaynananındır də. Bəli. Olmaz mı ki, ərinizlə, həyat yoldaşınıza əl-ələ verib, özünüzə bir yeni gündüz aralırsınız. O imkan yoxdur. İmkan nəyə deyirsiniz xanım? Deyən bizim analarımızın bu günləri bu qədər məcburi köçkünlər var. Nə eləməliyəm xanım? Hər kəs evi var, eşi sahibi olur. Nə eləməliyəm xanım? Bir dəqiqə, Vəfa xanım, Vəfa xanım, bir dəqiqə. Cavanşı mənim, çox... Deyir ki, uzaqdan baxana döyüş asan gələr, atalar sözdür. Dörd uşağına bu nətər imkan eləsin, ev düzəlsin, uşağı böyütsün, uşağı yemək... Ay Cavanşı mənim, mən çox üzr istəyirəm. Ay sənə ev verməyə, ancaq hüququdur. Yaşama hüququ istədim. Hüququdu verməyə də bilər, sizin o yaşama hüququz var. 3.000, 5.000 kompensasiya verər, sizi o yaşama hüququna məhəm edir. Deyirəm ki, siz qaynanağınızla bu cür danışmayın. Mən, bax bu Səkinə xanımdan danışanda, mən xahiş edirəm, məni bu cür gəlinlər eşitsin. Ki, qaynananızla bu cür davranmayın. Nə qədər ki, bu cür davranasınız. Sizə ev də olmayacaq, istifadə hüququ da olmayacaq. Və bilə əziyyət çəkəsiniz. Ay, balam, sən o qaynananın yana niyə gəlmirsən? Onun oğlunu bəyənirsən, qaynanaya baxmırsan. Qaynanan əyəqi yumuşam. Maşallah, maşallah. Maşallah, bax, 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 bax. Səsə bax, e. Bax, bax, bax. Sən görürüm, alo. Bax, onda niyə vermir? Niyə vermir onda? Hüseyin bəy, salam. Salam, salam. Hüseyin bəy, sizə suallarımız var. Buyurun. Bax, sizin valideyninizlə aranızda olan münasibətlərin kökündə nə var ki, bu günlərim ana bu gəlini qəbul etmir və sizin işləmək qabiliyyətiniz varsa, niyə işləmirsiniz? Xanım, biz yoldaşım Səkinədə işləyirəm, mən özüm də işləyirəm. 120 manat yoldaşım alır, 120 manat da mən almışam. Yəni ki, biz ay ərzində 240 manat bizim evimizə gəlir-gəlir. Bizim işıq pulumuz var, bizim yeməyimiz, içməyimiz var. Mən onunla ev dişə bilmərəm də xanım. Gəl, atın. Yaxşı, valideyninizi görün sizi. İncitmişsiniz, valideyniniz aranızda olan münasibət nədir ki, bunun kökündə
Ana bu dörd uşağı, yəni nəvə dünyada ən dəyərli bir paydır da, evlat paydır. Bax, o nəvələri evə gəlməsini istəmir, bu gəlin evə gəlməsini istəmir. Bəlkə bir siz açıqlama verəsiniz, biz bir çıxış yolu axtaraq birgə. Yox, hanım, yəni ki, başqa bizim bir nöqsanımız yoxdur. Yəni, bizim o vaxt, 3 il bundan qabaq evimiz yanandan sonra, yəni biz bir aya qədər çadırda qaldıq. Heç kim bizə köməklik eləmədi. Mən də ondan sonra anamı danışdırmadım, bir misal. Bir dəfə barışdım, ondan sonra yenə də ev məsələsi ortaya çıxandan sonra dedim, mən sizə ev verə bilmərəm də. Dedim, yəni ki, mən orada hüquqmən uşaqlarım böyüyür, yəni mən çarşıda burada oxtura bilmirəm. Bildim, Hüseyin bəy, yəni, niyə sizin qardaşınız ananızla bir evdə yaşaya bilir, amma siz yox? O qardaşınız necə rəftar edib ananıza, onu niyə qoyur, sizi qoymur? Onun cavabını mən deyim. Yox, xanım, bir sünətlərdir. Yəni ki, bir dəfə mənim anamla sözüm söhbəti olur. Qayrıb mənə, bir söz yox, qardaşımla mənim aramda bir başqa bir söhbət olmuyor indiyə qədər. Sonra anam dedi ki, sonra gələndən sonra ola bilər, yoldaşın olmuyor, yoldaşınla düz gəlməz, dolanmaz. Gəlinlərin arasında yani, olub, belə... nifak gəlinlərin arasında olub. Yox, olmuyor. Mən elə hardan şey olmuyor. Sonra anam dedi ki, dolanmaz, qardaş, qardaşınla olar. Və yaxşı olmayıbsa bugünə qədər hansı ana evladını, oğlunu, nəvəsini, gəlinləri bax bugün studiyaya qədər gətirib çıxarda bilər. Bu mümkün deyil. Necə olur ki, bu xanım intihara qalxıb, Nuranə xanım. Amma indi xanıma baxıram, xanım intihara göz qorxutmaq üçün eləyib. Eləmək fikrinə düşüb. Bir də bir sualım var. Bu ailənin, bu Hüseyin bəy, sizin bu nə? Sizin bir axsaqqalı abircəyi yəqin ki var. Niyə qabağa düşüb bu ananı yola gətirirlər? Şantaj edir, qaynananı şantaj. Bax, belə bir şeylər var. Gəlin. El qırağı deyilən bir şey var. Bəli, sizin ki, xanım sözünüzə haq var. Mən indiyə kimi yaşa gəlmişəm, ağlım kəsindən bəri. Mən öz nəsilimizə, ailəmizə bir axsaqqal görməmişəm. Mən bir söz deyim Nuranə xanım. Artıq Səkinə xanımın qaynanası öz abircəyidir. O ağbirçəyin özü başqalarına məsləhət verə bilər. Və ağbirçəyi mən qınayıram buradan ki, o dörd balanı yəni çöllərə salıb. Ana, ata keçmişdən də belədir, hindi də belədir. Bizim indi Avropada deyirlər ki, 18 yaşı böyüyəndən sonra uşaqlar deyirlər ki, özünüz gedin yaşayın. Biz elədir. Bizə ölənə qədər ana, ata uşağının yükünü daşıyır. Və mən sizin qaynanızı qınayıram ki, o 5 otaqdan bir otağını o uşaqların xatiri üçün. Dörd uşağın xatiri üçün, çünki insan bir necə deyim, bir qarışqanı tapdalayanda, qarışqa keçəndə insan ürəyə ağır, necə olur, dörd dənə balanı, o cür canlı uşaqları, o fikirləşmir ki, o uşaqları nəvələri hardadır. Rəbiyyə xanıma gəlin müraciət eləyək, Cavanşir mənim ilə sizlə, sizlə, mən də. Rəbiyyə xanım, bizim çox hörmətli ekspertimiz burdan durdu, Bakıdan gəldi Səlyana, sizin evinizə gəldi. Siz efir vasitəsilə də bildiniz ki, bizim ekspertimiz sizə gəlir. Ən azından Bakıdan rayon yerinə gələndə bir neçə saatdır. Bu adamı mütləq şəkildə bizim elimizin adəti var. Qarşılayıb bir stəkan çay vermək lazımdır. İçəri dəvət eləmək lazımdır ki, uzaq yoldan gəlib. Hələ bu adam sizin ailə məsələnizi çözmək üçün, sizin üçün nəvələrinizə bir çıxış yolu tapmaq üçün gəlibsə, ümumiyyətlə o adamı gərək daha yaxşı qarşılayasınız. Qarşılamadınız. Çox sağ olun, minnətdaram. Savalan müəllimi ilk dəfə idi ki, mən harasa göndərirdim. Çox hörmətli bizim ekspertimizdir. Getdi qapının ağzındanca sizlə danışdı, gəldi. Və bilmirəm indi, özü də Savalan müəllim dedi ki, bircə Allah bilir ki, siz evdəsiz yoxsa yox. Dediniz ki, Masallıdayam. Amma burada sizin dörd nəvənizin taleyindən söhbət gedir. Bəs indi niyə telefona cavab vermirsiniz? Bəs bütün bu sualların cavabını kim versin? Rəbiyyə xanım, çox xahiş eləyirəm sizdən. Ana olaraq sizdən xahiş eləyirəm. Anasız, nənəsiz, ağbirçəksiz, oğlunuzu gördük. Bax, boylu buxunlu oğlunuz var, yaraşıqlı gəliniz var. Nəvələriniz bir-birindən gözəl, sağlam uşaqlardır. Bir zəngimizə cavab verin, 2-3 sual verəksə, bəlkə elə buradaca çözəcəyik bu məsələri. Çox xahiş edirəm sizdən. Reklamlardan sonra Rəbiyyə xanım güman edirəm ki, qoşulacaq telefon xəttinə. Reklamlardan sonra talk show-umuz davam edəcək. Ana getmə. Getmirəm ki, qızım. Bax, mən həmişə yanındayım. Elə bil sənsən. Səni həmişə qoruyacağım. Bizi hər şey... Nərgiz klinikası. Davam edirik, əziz tamaşaçılarımız. Canlı efirdəyik, hörmətli auditoriya.
Hörmətli auditoriyam. Davam edirik, əziz tamaşaçılarımız. Mən yenə verilişimizin baş sponsoru olan Nərgiz Klinikasına təşəkkür etmək istəyirəm. Və əziz tamaşaçılarımız, öd yollarının yuyulması üçün Nərgiz Klinikasına müraciət edə bilərsiniz. Zondsuz üsulla, təbii üsullarla öd yolları yuyulur. Bilirsiniz ki, öd yollarının yuyulması ilə öd yollarında olan xüsusi ləmblə qurtları olur. Çox insanlar bundan əziyyət çəkirlər. Dəfələrlə müxtəlif müalicələr etdirirsiniz, amma ləmblə qurtları bilirsiniz ki, müalicəyə çətinliklə, belə deyim də, ayaq verən qurtlardır. Çətinliklə insan orqanizmində onlar ölürlər, amma öd yollarının yuyulması ilə bu qurtlar tamamilə orqanizmdən xaric oluna bilirlər. Və öd yollarının yuyulması ilə bu qaraciyərin saflaşmasıdır, qaraciyərin piylənməsinin qarşısının alınmasıdır. Daha sonra plazma terapiya var Nərgiz Klinikasında. İstifadə edə bilərsiniz. Bu da birbaşa qanın yuyulmasıdır. Qanın yuyulması, damarların yuyulması bilirsiniz ki, nə qədər gümrahlaşacaqsınız, nə qədər sağlam olacaqsınız. Qan təziqiniz, əgər hipertoniyadan əziyyət çəkənləriniz varsa, qan təzigi normaya düşəcək. Daha sonra ozonoterapiya var Nərgiz Klinikasında. Bu da belə deyim ki, beyin damarlarının yuyulmasıdır, el arasında yuyulmasıdır deyirlər. Ona görə mən bax bu terminlərdən istifadə edirəm. Yaddaşınız yaxşılaşacaq, görmə qabiliyyətiniz daha yaxşı olacaq. Bir sözlə, o belə deyir, beynimdə bir duman var, o dumanı istəyirəm, çəkəm, ozonoterapiya sizə yaxından kömək olacaq. Buyurun, Nərgiz Klinikasına müraciət edin, yalnız və yalnız təbii üsullardan istifadə edin və sizin hər birinizə can sağlığı arzulayıram, əziz tamaşaçılarımız. Və sosial məsələlərlə bağlı bizə müraciət edən, eləcə də hüquqlarını qoruyan insanlar, bilirsiniz ki, biz onları hər zaman hüquq müdafiə bürosuna yönləndiririk. Yenə sizə söyləyirəm hüquq müdafiə bürosunun telefon nömrələrini. Şəhər nömrələrindən yığın 012 ilə 480 39 26 və mobil telefon 050 285 21 13. Hər dəqiqə zəng edə bilərsiniz. Hüquq müdafiə bürosunun dəyərli hüquqşünasları, vəkilləri sizi qəbul edərlər və hüququn məsləhətə ehtiyacı olanlar buyursunlar, müraciət etsinlər. Video çarxımızı izləyək. Hüquqları pozulan, hüquqlarını bərpa etmək istəyən vətəndaşlar, artıq sizin ümid ünvanınız var. Hüquq Müdafiə Bürosu. Bütün hüquqi problemlərinizi bu ünvanda həll edə bilərsiniz. Hüquqi müstəvidə yaranmış bütün ziddiyyətli problemləri Hüquq Müdafiə Bürosunun peşəkar vəkil və hüquqşünasları həll edə bilər. Sizin müraciətlər tam məxfi saxlanılacaq. Operativliyi qorumaq üçün ən qısa zamanda bütün sənədləriniz, hətta arxiv sənədləriniz belə toplanılacaq. Ən əsası sizin cibinizə uyğun olaraq Hüquq Müdafiə Bürosu xidmət haqqını minimum həddə çatdırıb. Siz problemlərinizin hüquqi həllini ən qısa zamanda vaxtınıza qənaət edərək tapacaqsınız. Düşdüyünüz çətin məsələlərdə, məsələn, mülki işlərdə, cinayət işlərində, inzibati məsələlərdə, həmçinin iqtisadi mübahisələrdə qanun çərçivəsində Hüquq Müdafiə Bürosunda bütün bu məsələlər həll olunacaq. Sizin hüquqi işlərinizi peşəkar vəkil və hüquqşünaslar həll edəcəklər. Əziz tamaşaçılarımız, tutuş şirniyyatı diqqətinizə çatdırmaq istəyirəm. Əgər özəl günlərinizdə, toy günlərində, ad günlərində, əgər elçi gedəcəksinizsə, nişan aparacaqsınızsə, sözsüz ki, sizə çox dadlı, ləzzətli şirniyyatlar lazımdır. Bax, bu şirniyyatları sifariş verə bilərsiniz. Tutu Şirniyyat evinə. Xırdalan şəhərində yerləşən Mano Marketə müraciət edin. Tutu Şirniyyatın ən ləzzətli şirniyyatları məhz orada satılır. Və ikinci ünvan olaraq Bakı şəhərində Yeni Yasamalda Dadaş Bünyatzadə küçəsində də Tutu Şirniyyatın ləzziz təamlarından əldə edə bilərsiniz. Video çarxını izləyək, ardınca mənim bir təbrikim də olacaq. Thank you.
Ve aziz tamaşaçılarımız, dediğim kimi benim bir təbrikim var. Bilirsiniz ki bizim daimi izleyicilerimizi her zaman biz dikkat merkezinde saxlayırıq. Ve bugün de bizim bir daimi tamaşaçımız var. İlyas müəllim Məmmədovun 70 yaşı tamam olur. Yubileyidir. Biz Çıxış Yolu komandası adından İlyas Bey'i ürəkdən təbrik edirik. Ve bu təbriklere xüsusilə qoşulur Vüsal müəllim. Vüsal müəllim bilirsiniz ki Çıxış Yolunun hörmətli qonaqlarından biridir. Azərbaycan Respublikası Aşıxara Karate Federasiyasının vitse prezidentidir. Həmçinin Vüsal müəllim iş adamıdır. Onun adından təbrik edirəm. Əslində İlyas bəy Vüsal müəllimin əmsidir. Eyni zamanda İlyas bəy sizi Hüquq Müdafiə Bürosunun direktoru Elçin müəllim Quliyev də şəxsən təbrik edir. Biz də öz adımızdan təbrik edirik. İlyas müəllim 100 yaşayasınız. Hər zaman bax belə deyim, bacı oğlanları, qardaş oğlanları sizə əmi dayı deyərək ətrafınızda olsunlar. 100 yaşayın, təbrik edirəm. Və mənim əzizlərim, nə demək istəyirsiniz Nəriman dayı? Tutuşu niyyatdan, tortu yediniz. Ekspertler güzel, daimi ekspertler. Hamısı güzeldi. Da, inansan ki, ben bu fir vasıtasıyla hemen o şirkete teşekkürümü bildiririm. İlk biz de bizi nece söz verdiler, əməl elədiler. Ama kaldı keyfiyyat meselesi, biz getirdik. Dadlıydı. Bəli, ki, ben üzümü tuturam insanlara, doğrudan da ad gün olanda, ya bir mələsini oradan almaq sərf edilir. Teşekkürümü bildirirəm, tutuşu niyata, minnettarım. Teşekkür ederim hemen şirkete ki, bak, sükanı belə sağlanır. Minnettarım. Nurhanə xanım, icazı olar mı? Bəli, məlim, buyurun. Dedim, elə Əhmədləri yıxın, mən də birdən deyim. Aha. Bugün mənim anamın doğum günüdür. Ay, nə danışırsınız? Kiçik gəlinim Nurhanənin doğum günüdür. Nəvəm Nəzrinin doğum günüdür. Bir də ki, bir iki gün bundan qabaq oğlu böyük gəlinimi deməsəm Günel balamın da doğum günü və qardaşım oğlu Mehdinin də doğum gününü təbrik edirəm. Əla, əla. Ananın adını deyin mənə. Rəfiqə Rüstəm xanlı. Rəfiqə xanım, mən buradan sizi öpürəm, bağrıma basıram, əllərimizdən öpürəm sizi Rəfiqə ana. Bilirəm, daim bizi izləyirsiniz. İcazə verirsiniz, yanaqlarınızdan da öpərəm. 100 yaşayasınız və təşəkkür edirəm sizə ki, belə bir oğul yetirmişsiniz. Oğul deyəndə ki, artıq o bir nəslin aqsaqqalıdır. Təkcə nəslin yoxu, çıxış yolunun aqsaqqalıdır. Öpürəm təşəkkür sizi, edirəm, bağrıma basıram. Allah razı olsun. Sağ olun. Və belə deyim də yığıncaqlarınız üçün tutuş şirniyyatdan nəsə bir şirniyyat sifariş vermək istəsəz və yaxud da başqa bir yerdə nəyisə sifariş vermək istəsəz, Panda Taksi sizin köməyinizə gələcək. Şəhərimizdə çoxlu taksi xidmətləri var, hamısı da yaxşıdırlar, hamısı da uğurlar arzu edirik, amma Panda Taksinin öz yeri var. Çünki Panda Taksi zəng etdiyiniz andan dərhal sonra gəlir. Bu birinci şərtdir. Çünki biz tələsirik, tələsdiyimiz anda taksi gözləməyə hövsələmiz, səbrimiz çatmır. Amma Ulduz 99.55-i yığın özünüz, bax indicə yığın, əgər sizə taksi lazımdırsa, görəcəksiniz ki, ən tez gələn və hər kəsin cibinə uyğun olan taksi xidməti yalnız və yalnız Panda Taksidir. Sürücülərinə söz ola bilməz, həddindən artıq nəzakətli, davranışları çox gözəl, maşınlarının içi çox təmizdir, operatorlara da təşəkkür edirəm, o qədər nəzakətlə danışırlar. Bəli. Bəli, eyni zamanda xanım sürücülərdən də istifadə edə bilərsiniz. Bir ananı təbrik etdik, deyəsən, o birisi ana telefon xəttindədir. Rəbiyə xanım. Bəli. Axşamınız xeyir, axşamınız xeyir. Hər vaxtınız xeyir, bala. Rəbiyə xanım, neçə vaxtdır bir sizi axtarırıq? Nəhayət ki, sizi tapdıq. Mən evdə olmamışam. Evdə olmamışsınız. Aha. Bəli. Doğrudan masallıya getmişdiniz. Bəli. Bəli, Allah hüzürdəydim orada, hüzürə gedmişdim, tova. Allah rəhmət eləsin. Yaxşı da keçərik. Gələn dəfə bizim ekspertlər gələndə onları təmtaraqla qarşılayarsınız. Yoxsa mənim xətrimə dəyir. Baş üstə. Ancaq ki, haçan gələndə heç olmasa mənə özləri zəng eləsinlər, mən evdə olum. Şəxsi nömrənizə düz deyirsiniz, düz deyirsiniz. Rəbiyə ana. Bəli, evdə olum, mən gəlir. Bildim, Rəbiyə ana. Sizin 4 nəvəniz uşaq evindədir, bilirsiniz də bundan xəbərdarsınız. Bəli, bilirəm. Aha, bildiyim qədərincə sizin böyük nəvənizin də adı, dünyasını dəyişən qızınızın adıdır. Kaş et onun adını ona qoymaydım, bala. Kaş qoymaydım. Nəfis dediniz. Sənə qurban olun. Bax, nəfis dediniz. Gəlin büşşə benzini gətirib çəkib evin ağzına. Deyir səni o da, səni o ot vurmaq deyəcəm. Sizə deyir?
sat bari koşu evimin ağzına çekin bir şişe benzini. Rebiye ana niye tökür bilmiyorum ha. Benim çöğü, benim saçımdan tutup sürüyü. Sizi bak bu gelin. Bu gelin sizi saçınızdan tutup sürüyü. Bu gelin. Aha şahidim de var. Koy danıştın. Aha. He. Mene diyor ki, ha. Sen geleyim mene diyor ki, ölmeyi verir iki ay kalır. İki ay ölmeyi ver kalır. Mene ölmeyi ne harbiden bilir iki ay kalır. Aa. He? Ölmeyi ver iki ay kalır der. Allah başının üstünde gör. Allah başının üstünde gör danış. Hoca olmasa mühüre baş koysa. Göz danış. Zulüm eleyim, neye zulüm eleyim. Davetim iki göz evim var. İki göz otarında. Aynen bir efendim. Şahit birine kaldı oğlum üç tane uşağıyla. Birine ben kaldım. Ben evden çağırdım. Ben harada kalmalıyım. Aynen bir efendim. Onlar bayırdadılar. Siz bayırda değilsiniz ki uşaklar uşak evindedir. Gelin de küçelerdedir. Onlar sizi çıkartmıyor. Ve siz onları çıkartmıyorsunuz. Bazı. He. Benim o da evimden olan 13 yıldır çıkımlar. Onu kildi ben de yaşamamadı. Kardeşi kardeşle vuruşturdun sen koymadın yaşamamadı. Onu kildi. Kaste el adımı değil. Kaste el adımı değil. Ne bilmem o da yoldaşım muharebede olup. Sen koyayım benim aynı yoldaşım muharebede. Aynı kişiden sen o yoldaşım. Bir adım ölüm iki tane. Nişanlı balalarım ölüm. O hemen kastele dövüptü. O kaste uşağımı dövüptü. Kes uşağımın adını ona koymaydı ben. He? Uşağımı. Onu kulağına sürü almışlar, salmışlar. Bir yaşında ama dini hiç verememişler. Oğluma gelmişler, vaydan pul götmüşler. Vaydan pul götmüşler. Bir çekti de onu ben vermişler. Uşaklarına paltar almışlar. Nasıl o sözleri demir ona? Ha? Niye yok o sözleri demir orada? Ha? Düz danıştın orada, düzün hareketi desin. Bir de ben o bisiklet daha görmeyeyim o. Ha? Onun için de ben evimden çıkma gelin. Anladım. Rabia Hanım, Rabia Hanım, ay Rabia Hanım, Rabia Hanım. Siz dünen polise şikayet etmişsiniz gelinizden. Ha? Ölmüşler. Ne işten gerek değil ki öldüreceğim seni. Evi de dedi o da evi de oturup ot diyeceğim. Ne dedi? Ben oturup evi de ot diyeceğim. Sen de öldüreceğim. Gelmiş evi şikayet edeceğim. Ay kız buyur vereyim çam ver. Nece? Evde kalabilir birazdan. Sakin ol, sakin ol. Rabia Hanım. Ay Rabia Hanım. Başında kaşeller. Adam gönder. O artistliğinden çıkıp oraya. O artist de oraya çıkıp oraya. Rabia Hanım, Rabia Hanım. Rabia Hanım, bir deyine sual veririm size. Bir neki il bundan önce, bak bu uşağı getirip sizin evi atıp, siz gidip oğlunuzun paltarını yığmışsınız, götürmüşsünüz ki, ben oğlumu kabul edirəm, sen uşağını da götür git. Belə hadisə olur. Ya bir de şey deyim sizə. Yaxşı, bir dəqiqə dinlə, axıra qədər. Axıra qədər dinlə. Uşaqla, uşağı niyə vurmuşsunuz? Vurduqdan sonra gəlinlə ərdəx olmuşsunuz. Ya, o bana deyil, ben vurmamışam. Oğlumun ayağına, çok çokup oğlumun ayağına. Yaşı size bir sual vereceğim. Rabia Hanım, bu gelin sizde hansı ağacı, hansı otu kökünden çıkardın ve polise düşmüşsünüz? Bunu cevap edin. Ne ot çarmayayım ne bir şeysin. Ben buradan açıklama vermek istemiyorum ama faklar var bu hanımda. Bilmem o hakkını yıkır benim boynuma. Yalanlar danışırlar. Bilmem ne danıştı. Ay Rabia Hanım. Ay Rabia Hanım, Rabia Hanım, Rabia Hanım. Oğlumu da evine, oğlum gelin ben de evine. Rabia Hanım, yakşı, bir dakika. Özlerim o işle eliyler, özlerim o işlendiler. Bildim, sakin olun. Oğlumu da evine bıçak sokup, oğlum gelin benim evine. Görmüş ama oğlumu da evine, kalın çizeli. Köyüne de zırıp var buna. Rabia Hanım. Ne işlerini sındırıp. Ay ana. Ay Rabia Hanım. Ay Rabia Hanım. Rabia Hanım. Ay ana. Rabia Hanım, xahiş edirəm bir dəqiqə sakit ola. Rabia Hanım, bir dəqiqə sakit ola. Sakit ola. Rabia xala. Sakit ola. Belə bəri təbil deyən yoxdur. Biz nəfəs almadan biz 15 dəqiqə bir qulaq as görək. Anlıyorum. Hamı sağlamdır. Yaxşı, sakit olan sakit ola. Bir dəqiqə mən sualım sizin, yox sizə demirəm, sizin yoldaşınızın adı Hüseyin, sən hara baxırsan? Sən nə işə baxırsan? Bir mənə bir bizə bir
İcazə verin, icazə verin. Kızım, bir dəqiqə deyən, bir dəqiqə deyən. Rəbiyə xanım, salamlayıram, axşamınız xeyir olsun. Sağ ol, hər vaxtın xeyir bala. Mən sizə gəlmişdim. Çıxış yolu komanda satın. Eybi o, mən anladım. Mən gözəl də eybi o, siz olsanız da olmasanız da deyir qapıya gələn kişi olsun, eybi o. Belə mən gəldim, sizdə elə bir bu hava görmədim. Amma sizə bir sual vermək istəyirəm. Amma çox xahiş edirəm, səmimi cavab verin. Siz bu gəlindən narazısınız ya oğlunuz Hüseyindən? Bax, mən xahiş edirəm. Ən çox, ən çox. Oğlum hələ oğul dər idi, oğlum hələ oğul dər idi. Oğlumu da bu yoldan çıxartdı. Yaxşı. İşarı belə işar dər idi. Yaxşı, bunu bildik. Bu çıxartdı yoldan işarımı. Bunu bildik. Bunu bildik, bəs evdəki o birisi gəlinlər necə, rahatsızsan yoxsa yox, bir dənə gəlinin var. Onlar, o da küs də öyrə, evin biri də o qalır, evin biri də o qalır, biri də də mənimdən qalır. Yox, küs də öyrəni bir təhər dedin, var Rəbiyə xanım. Evin birində qalmağı soruşmamı, o birisi gəlinlərlə, razısan evdə bu dəqiqə səninlə yaşayanla, yoxsa yox. Qardaş, bir dənə səhətsiniz. Yox, hə, yox deyinə. Təsvidə işləyirəm. Təsirin etsin, hamının evində onun sözü olur da, hamının sözü olur. Mən də elə-elə sözüm olur. Allah ki, bunun kimi ki oğlu olabilmez. Bu dersin tekinlerin bir evin varlığında. Yandırın, saçınlığa tutup sizin. Nereye pis bir sözler kaldı evdeyim. Rəbiyə Hanım, Rəbiyə Hanım, Rəbiyə Hanım, Rəbiyə Hanım, Rəbiyə Hanım, özünü yandırırdı yoksa evinizi? Sizin oğlunuz olsunuz da birinin evlenecekti de yani. Bu kızı bu kadının bu hanımı alıp. Sizin dört tane uşağınız orada, kız uşaqları da var orada. Siz Allah rızasında siz mühürə başınızı mühürə koyup namaz kılırsınız. Ve sizin kızınızın ruhu, sizin kızınızın ruhu şad olar, şad olar siz onu kabul etseniz. Kızınızın adını böyle, koymuşsun ne ona? Ruhu şad olar siz onu kabul etseniz. Bak her şeyi, her şeyi unutsanız, her şeyin üzerine dikkat çekseniz. Rəbiyə bacı, bu bir abi çekimi sizi biz dinleyirik, size hürmetimiz var. İndi söz söhbət olur. Ben de sana hürmetim var. Çok sağ ol. Bu rəhmətli kızının adını koymuşsunuz da, bəs bunun ruhuna bir hürmet edin. Kaç koymuyordum kardeş. İndi koymuşsunuz da. Kaçmar olmuşam, adım koymalar, kaçmar olmuşam. Gelin, gelin, dövrün. Düştüğü yer gelin de, ay bacı, ay hanım. Gelin, gelin, dövr, düştüğü yer gelin de, deyirler bineye gedimle. Siz böyülü eliyediniz de, 16 yaşında gelin gelip olabilir ki 16 yaşında onun ağlı tam başa düşmeyip anlamayıp siz onun 16 yaşından... Salihan onun halinden bezdi be, Salihan zaması onun halinden bezdi. Rəbiyə xanım, sizin kızınız da onların evinde gelindi. Məgər sizin kızınıza da bu zulümü, bu sitem eləyirlər? Mənim kızım elə hərəkət eləmir. Mənim kızım elə hərəkət eləmir. Rəbiyə xanım. Səliyyət bütün oradır hazırmış. Rəbiyə xanım, siz deyin görün bu gəlin gələndən 40 gün sonra bu evdə nələr olub ki, bu gəlindən bu qədər yanıqlısınız. Mənim, ona da o yanıqlıyam ki, bunları heç verəmiyor. Mən evdə onları evdən çıxarmamışam. Özləri çıxıblar evdən. Ərəblər evdən. Ay Rəbiyə xanım, o da çıxıb ki, ay anam, ay bacım, sən gözəl bir dəyərli anasan. Başı möhürlü bir anasan, əlində Qur'an-ı Kerimin var. Mən bilirəm ki, siz indi əsəbləşmişsiniz, belə danışırsınız. Amma siz çox gözəl bir anasınız. Siz çox gözəl anasınız. Siz çox dəyərli bir qadınsınız. Gəlin bu daşı ətəyimizdən tökə, buna bir otağı ver. Qoy, əgər özün doğrulmasa çıxardarsan. Bazı, 5 otağım var da. 2 göz otağım var, 2 göz otağım var. Bəs deyil 5 otağım var. Birində oğlu müştərə uşağı ilə qalır, birində mən qalır. Bəs deyil 5 otağım var. O gəlin də bir otaqda qalsın, bir otaqda da bu qalsın, nə olacaq? O gəlin götürüb, 2 də otağı var. Ay Rəbiyə xanım. Ama ben orada kalım dedi. Ben orada kalım dedi. Ben orada kalım. Ay Rəbiyə xanım. Bir gün o gelinin yanında, bir gün bu gelinin yanında. Ben razıyam. Lazım değil. Ne onlar ilim, o da öyle ben kalmaram. O gelin yani öyle ben kalmaram. Bazı, sana kurban olum. O geline başı başına da halı soruşta. Rəbiyə xanım. Ay Rəbiyə xanım. Arizan.
Biz Rəbiyə xanım can, canınıza qurban. Mən də sizdən xahiş edirəm. Xahiş edirəm sizdən. Bax o 4 uşaq yenidən o internat məktəbinə getməsin. Özünüz də çox gözəl bilirsiniz ki, uşaqların anadan atadan ayrılıb o yaşda, o qızın 13 yaşı var. O qız 13 yaşında o internat məktəbinə gedə, o uşaqlarla qaynayıb qarışması, o nə qədər psixoloji travma olacaq. Özü boyu vura, özü boyu, heç kim qoymur. Əlim qolum açılsın. Bəs necə? Bəs deyirəm, qoymayın da. Ay Rəbiyana. Rəbiyana, siz o otağın bircə dənəsini açıb onlara versəniz, o da oğlunuz, oğlunuz. Dolandıra bilməkdir, mən uşaqlarımı. Mən buna yalvardım. Gidib gəlmə uşaqlarına köməklə gələməsəm. Hə, yox, orada Türkiyəyə gedib o qızı yoxlayırsan, ha. Bir dəfə gəl nəvələri də yoxla da dinə. Buradan Türkiyəyə getsən, o biri gəlini, qızı gedib yoxlayırsan, ha, qızları yoxlayırsan, bir dəfə Hüseynin qapısını aç. Deyirəm ki, özü orada naxaq danışmaqla, deməklə məni döküb, səni bilirsən nə üstündə əlləşdim orada. Mən açıqlayıram orada nə üstündə. Sonra hara getmişsiniz? Sonra iki qardaş bir-birlərini vırdılar, döydülər, məcbur olub kiraya qalmış. Ay sağ ol. Deməli, 2004-cü ildən bu günə qədər orada yaşamamışsınız. Təcəmi orada 6 ay yaşamışsınız. İmkan vermə. O evin mülkiyyətçisi kimdir? Evin kupçası yoxdur, Kamagokin işqadır. Hə, yəni, xüsusi mülkiyyətdə deyil. Bəli, ki, sizin məhkəmə ora köçürülməniz var deyə iddianı təmin eləyib? Bəli, eləyib, qərar qəbul olunub. Hətta bizi ayın 18-i də ora təcili yardımdır. Sizin ya, qeydiyyat ünvanınız haradır? Mən yanan evin qeydiyyatındayam. Səlyanda? Bəli. O icra hakimiyyətinin bələdiyyənin verdiyi bir ev olub, sonradan yanıb. Məhkəmə sizi köçürdü. Bəli, hə. Sizin o evə köçmə hüququnuz var. Bəli. Bir şey deyim. Bu xanımı məhkəmə köçürdü bir evə. Amma indi özü təzələdən apelyasiya məhkəməsinə verilib. Qətnamə mübahisələndirilir apelyasiya qaydasında, kasasiya qaydasında. O sonranı işidir. Amma istənilən halda, əgər xüsusi mülkiyyətə deyilsə, bayaqdan deyir evin mülkiyyətçi, amma deyilmir ki, bu evin mülkiyyətçi... Qaynatamın adı olub. Heç anı yox. Axıq, deyirsiniz ki, Damovay Knişkadır. Yəni, xüsusi mülkiyyət deyil. Xüsusi mülkiyyətlə bağlı norma ayrıdır. Dövlət balansında olan, ictimai evlər olan, tamam, norma başqa cürdür. İndi o evdəki siz gəlin gəlmişsiniz və xüsusi mülkiyyətdə olmadığına görə və mülkiyyətinin razılığı tələb olunmadığına görə sizin o evə istifadə hüququnuz tanınıb. Sizin o evdə köçüb yaşamaq hüququnuz var. Siz gedin, gözləyin, bu qədər biabırçılıq eləyincə, gözləyin qətnamə qanunu qüvvəsini alsın, ondan sonra o qətnamənin icrasını tələb eləyin. Qətnamənin icrasını tələb eləyin, deyirsiniz, daha apelyasiya şikayəti verin. Gözləyin də nəticəsində. Bəlkə ləğv olunacaq o qətnamə. Gözlüyün, yox, artıq yəqin şikayət verilibsə, ya icraata qəbul olunmalı, ya da o geri qaytarılmalı. Siz nəticəni gözlüyün, ondan sonra bunu ictimailəşdirin. Bugün belə bir vəziyyətdir ki, hələ qətnamə də qanun qüvvəsini almayıb, qətnamə də icraya yönəlməyib, hələ qətnamə də bir şikayət edir. Amma bir şey var. Tahir bəy, siz belə məsələlər olur ki, buyurun. Siz necə hesab edirsiniz? Siz bu cür gedib orada yaşaya bilərsiniz. Allah sizi qoruyun. Mən görmürəm. Tahir Məli. Mən bu ailəni bir yerdə yaşamaq istəyirəm. Çiyə açılabilir qapı? Onu da subut eləyəcəm. Orada, orada. Üçüncü sujetimiz var. Yox, bunu kim açacaq qapını? Qapını kim açacaq? Özləri. Qapı, birinci evin statusu müəyyən edilməlidir. Onunla bağlı müvafiq icra hakimiyyəti orqanı. Ələbə qapı pəncərə açılması ilə bağlı. Yaşamaq hüququ verilməyib orada. Razılıq verilməlidir, sərəncam verilməlidir. Vəssalam, otağın qapısı açıla bilər. Bir dəqiqə, o məsələ biraz uzun məsələdir. Yəni bu, ya istəyinlə həll olunmalı. Biz də istəyirik istəyinlə həll olunsun. İstəyinlə mümkün deyil.
Qanun da gözlüyü məhkəmə qətləməsi qanunu. Deyir, öz vurmuşsan, döymüsən. Amma burada müəyyən reklamlara çıxacağıq indi. Ona görə şey eləmə. Gözlüyün nəticəsi. Savaşan, savaşan nə deyir, onu deyəcəyik də qızım. Sən qayna. Reklamlardan sonra talk show'umuz devam edecek. Rəbiya ana, Rəbiya ana, mən yenə də istəyirəm ki, siz bizlə əlaqə saxlayasınız. Amma bu arada istəyərdim ki, bizim sujetimizə yenidən tamaşa edək. Çünki Savalan müəllim də qaydandan sonra mənə söylədi ki, orada bir otaq var. Otağın da qapısını həyətdən açmaq olar. Yəni, giriş çıxışını da ayrıca etmək olar Tahir müəllim. Yəni, bir-birini görmək istəməsələr belə də, yəni otağın səmti var, rayon evidir. Sözsüz. Mümkün deyil. Baxaq, sujetə baxaq. Mən də istəyirəm ki, bir otağım olsun, ailəm, balalarım yanımda olsun. Yəni, ailə dağılmasın. Gələcəyin əskəri böyüdürəm. Yəni, xanımı böyüdürəm, anası böyüdürəm. Yəni, onlar da mənim yanımda. Mən üçün bezmişəm, balalarımın yanımda olmaq istəyirəm. Bəli, mən də elə bir yol açmaq istəyirəm, qapı qoymaq istəyirəm. Başta heç saat istəmirəm, bir deyəmək üçün yüngülü var, yəni yaşamaq da, sığınacaq bir ev alsın. Razılıqla olsun hamısı, satılsın ev, mən əvvəldə, mənə demir qalmır da, mənə demir verirəm sənə. Məsələn, mən istəmirəm, satılsın, bir deyə daxıma da olsa alınsın mənə, verilsin, buna da alınsın. Mən demirəm ki, bu evsiz qalsın, evsiz eşit. Bu var, bir nətər deyim, bunda başına salınmış birliklərdir. Bu 5 dəv uşağın arasında bölünsə, bu evin nə qədər qiyməti olar? Onsuz da, siz burdan bir otaq istəyirsiniz, təcəm mən. Oldu. O qədər təzirlər olur ki, mən üçün var, bu evin satılmağına da, hər şeyinə də şübhənlə yanaşıram. Yenə də deyirəm ki, bura köçmək istəyir. Yenə də deyirəm ki, bura köçmək istəyir. O gəlin də deyir ev satılsın. Necə olur ki, o üç uşaqla o evdə məskunlaşır, yəni orada qalır, bu dörd uşaqla çöldə qalır. Bu məsələnin bir tərəfi. İkinci də deyir ki, mənə şərait arasından mən çıxım, o ya da bir ev satılsın. Mən başa düşürəm, Rəbiyyə xanım, siz deyəsən yanındakı gəlin Cəlalə xanımın da bir sujetdə dediklərini diqqətlə qulaq alsın, o gəlin də sizlə qalmaq istəmir. Sadəcə onlara, siz bunları yığın bir yerə, özünüz çıxın gəlin Bakıya. Nurana xanım, Vəfa xanım, inanırsınız ki, yox, axırı budur. Sizi inandırım ki, mən ora gedəndə nə qohumluq münasibəti gördüm, nə bir şey. Yenə də qardaşa baxanda bu xanım biraz mehribançılığı var idi qayının çatına deyirlər də, qayının yoldaşına. Deməli, getmişəm, mən ona görə edirəm ki, mən nə bu xanımda, nə də Rəbiyyə xanımda günah görmürəm, günahı Hüseyin bəy də görürəm. Çünki çağırır, bu deyir, mama evdədir, qaynanasına da, o gəlinədir. Amma oğlan nə deyir? Üzr istəyirəm ifadəmə görə bütün tamaşaçılardan, bütün burada yerləşənlərdən. Az, qaynanan evdədir. Anası üçün oğul bunu deyər. Anasına deyir, az qaynanan. Gəlinə deyir ki, az, qaynanan evdədir. Qohumluq münasibətindən söhbət gedə bilməz orada. Hələ biz hörmətdən danışırıq. Səkinə tərbiyə verməyib ki? Yox, xanım mehribançılığı. Mən getdim, bunları qaynı xatını ilə görüşdürdüm. Uşaqlara yaxın durma yoxdur. Əmi, uşaqlar, mən qardaşım uşaqlarına gündə 100 dəfə canım qurban verirəm. Deyirəm ki, bu sənin qardaşın uşaqlardır. Görüşdürmüşəm bunları, barışdırmışam, birləşdirmişəm orada qayın balaları ilə. Düzdürmü? Yəni, çox soyuq. Sizdə də vardır. Çox soyuq münasib. Sözsüz ki, böyükdən gəlir də. Baxaq üçüncü sujetə də. Biz Hüseyin bəyin ata yurdunda da olduq. Hal-hazırda inində onun müvəqqəti deyəcək, yaşayış, sığınacaq yerində. Yeter, ayda 10 mat verib mən basinaya su vurdurdum. Su qızdıram mən. Vanlikdə, o daha da günümdə görürüm. Orada su qızdırır mən. Qabları orada yuram, paltarları orada yuram. Mən bu cür yerdə, mən evlat bakaz yox, şur yox. Mən burada necə evlat saxlayam?
belə bilirsiniz nətər, adam başını itirir, bilmirsən nətər. Əvvəla bu adam yaşamağa yer istəyir bu xanım. Hələ dörd uşaq internatdadır. Hələ özü yoldaşıdan qalıb küçələrdə. O yaşadığı evdə da məlumdur da yaşamaq mümkün deyil. Heç olmaya bunu Səryan rayon icra hakimiyyəti onun yaşadığı yandığı evi təmir eləyin. Elə onlar vermişlər ora. Də o evi. İndi onlar vermişdi, indi yanıbdı. Nə olar ki, bələdiyyə verib təmir eləsin. Amma o ev də onun deyil. O evin sahibi yoxdur, müvəqqəti olaraq. Müvəqqəti də olsa. O ev kim? Sonra... Bax, indi qaldığınız ev var. O kimin evidir? Kirayədir, bəli. Orada kirayədə yaşayırsınız? Bəli. Yox, kirayədə qalırsınız orada? Bəli, bəli. Evin yəsəbxanadadır, deyir, mart ayında çıxmalıdır. İndi bir tərəfdən də sosial müavinət də almır. Sosial yardım necə? İki ildir kəsilir. Elektron posta köçəndən sonra kəsilir. Bilirsiniz, məsələn, bir şey demək istəyirəm ki, bu çıxış yolu çıxış xəttiylən, xəttiylən biz bəli. Bir məsələni həll edirsə, digər bir məsələnin problemi yaratmayaq da. Bəli. Mən hesab edirəm ki, bu münasibətdə, bu münaqişəli ailə, ümumiyyətlə, Salyan rayon polis şöbəsində qeydə alınmalıdır. Bunlar münaqişəli ailədir. Hər an... Hər an bir hadisə baş verə bilər, bir cinayət hadisəsi baş verə bilər. Bunlar münaqişəli ailə kimi qeydə alınmalıdır. Hadisə baş verib də, atıb özünü kürə, polis işçiləri gəlib kömək edib çıxardıb. Hadisəni biri baş verir. Amma biz bir problemi həll edəndə digər problemi yaratmıyıq. Mən çıxış yolu kimi o qadının o evə köçürülməsinin əleyhinəyəm. Çünki orada yeni bir problem yaranacaq. Onda o evdə yaşayan qardaş dəstək. Həm qaynana. İndi mən Rəbiyə xanıma deyirəm burdan. Rəbiyə bacı. Eşidin, əgər bu xanım özünü yandırsa, siz cinayət məsuliyyətinə cəlb olursunuz. Bunu bax, yadınızdan çıxartmayın. Əgər bu kürdə boğulsaydı, yenə siz cinayət... Çünki bu məsələ artıq ictimailəşib. Mən deyə bilmərəm ki, Rəbiyyə xan məsuliyyət daşıyır. Bunun ölümün səbəbi araşdırılmalı. Bilirsiniz... Deyir, 102-yə də zəng edib demişəm. Polis də bilir, prokuratur da bilir. Xanım şantaj eləyir. İndi nə ilə məlum? Şantaj eləmirik. Xanım şantaj edir. Tahir müəllim. Ay xanım, gəl birə səmimi olaq. Səmimi olaq. Mən ümumiyyətlə intiharın əleyhinəyəm, özünü öldürmənin əleyhinəyəm. Sivil qaydada hər bir problemi həll eləmək lazımdır. Ölkənin gözəl qanunları var. Sivil qaydada müraciət eləmək məhkəməsi var, polisi var, digər prokurorluğu var. Sivil qaydada müraciət edin, problemlərinizi həll edin. Yox, mən dənizə atıram, özümü çaya atıram. İkinci, mən sizin özünüzü problemli adam hesab edin. Mən neçədə hələ... Rəbiyyət xanım, çox üzr istəyirəm Vəfa xanım. Rəbiyyət xanım səhv eləyib ki, siz oğlunu evləndirib. Elə oğla ərə gələn yəni, mən səhv eləmişəm onun oğluna gəlmişəm. Ərə getmək, ev almaq demək deyildir. Bunu bilin. Mən onun evinə görə gəlməmişəm. Nə istəyirsiniz də? Ay xanım, siz ərə gələndə bilməliydiniz kimə gedirsiniz. Tahir müəllim, Tahir müəllim, qurban sənə. Bax, bu kişi hardadır? Hüseyn hanı? Vallahi Hüseyn gəlib oturmalı idi burada. Yox, mən də hər kəs özünə cavab verdi. Hüseyn indi özünü belə təqdim eləyir də, çox üstün. Hüseyn özünü düz təqdim eləmədi. Hüseyn oturmalı idi burada da. Hüseyn burada yoxdur. Nətər ola bilər ki, mən arvadımı verim qabağa özüm gizlənim. Belə şey var. Bu verir də. Arvad qoçaqdır. O verir də, Cavanşir bəy. İkincisi, Tahir bəy, bu xanım ərə gələndə bilməli idi kimə gedir. Evi var, eşi gözə ki 14 il orada yaşamayıb. 16 yaşında 14 il orada yaşamayıb. 16 yaşında bu qızı ərə verib. 16 yaşında bu qızın gözü açılmamış. Bu nə bilsin ki? Kimə gedir? Hansı ailədir? Ailə qurandan yox. Bir söz deyim sizə. Ailə quranda ata evinə gəlin gedirsən. Ana qaynanan yanına gedirsən də. Onların yanına gətirmişdin. Ana ilə həyat yoldaşının arasında. Gözəl müraciət elə də bir ana kimi. Hüseyin qalıb anası ilə həyat yoldaşının arasında. Mən düşünürəm burada, bir çıxış yol, bir dəqiqə Səkinə. Səkinə xan, bir dəqiqə. Burada çıxış yolu, yeganə çıxış yolu, qaynana gəlin münasibətləri bərpa olunmalıdır, münasibətlər sərinləməlidir və ondan sonra Rəbiyyə xanımın buna zaman lazımdır. Birdən-birə sizi aparıb orada, o evdə otuzdurmaq düzgündür. Sabah bir cinayət hadisəsi ola bilər, bir hadisə ola bilər. Birdən-birə... Yox, sənin özündə də problem var, sən də bir psixoloji yardım al. Vəfa xanım, birdən-birə bu adamı aparıb orada... Otuzdurmaq mümkün deyil. Birdən-birə bu adamı aparıb orada otuzdurmaq mümkündür. Bir şərtinə ki, bir qapı açılsın, evlər ayrılsın, bir yerdə yaşasın. Siz elə bilirsiniz, ondan sonra düzələcək. Mümkün deyil. Niyə düzəlməyəcək, Tahir müəllim? Mümkün deyil. Sizin o evdə sizə çıxış yolu yox. Cavanşir müəllim, həqiqətən də bu xanım qaynananan yola gedər.
Amma oğuldan asılıdır. O Hüseyin Bəkki var. Bəs mən nə deyirəm? Ondan çox şey asılıdır. Yox, mən nə deyirəm? Bəs deyirəm Hüseyin gəlsəydi, özü burada otursaydı, Hüseyinlə söhbət eləyərdi, Hüseyinə bir sualımızı verədi. Hüseyin qalıb anası ilə həyat yoldaşının arasında bir dörd uşağın arasında. Pis vəziyyətdə qalıb. Yenə bizim belə deyim də hərləndik, fırlandıq, yenə üzümüzü tutaq kimə? Rəbiyə xanım. Ancaq Rəbiyə xanım kömək eləyir. O razı olduğu təqdirdə, o istədiyi təqdirdə. Siz bircə kəlmə hə desəniz, məsələ düzəlir. Ancaq Rəbiyə xanım, yenə mən sığınıram sizin böyüklüyünüzə, sizin ağbirçəkliyinizə. Bir o qızınızın nakam ruhuna ant verirəm sizi. Mənə elə gəlir bu sözdən sonra siz yox deməzsiniz. O qızın ruhu, o rəhmətli qızıva da. O qızın ruhu şad olsun orada. Əgər o uşağın adına ki, o nakam gedən qızınızın adını qoymusunuz, siz gərək nənə olaraq razı olmayasınız ki, o uşaq, o qızınızın adını daşıyan nəvəniz uşaq evində böyüsün. Sizin gecəniz, gündüzünüz gərək olmaya. Hər səhər duranda deyir özünə namaz qılan xanımsız. Hər başınızı möhürə qoyanda sizin yadınıza düşəcək ki, mənim o nakam qızımın adını yaşadan nəvəm indi hardadır? Uşaq evindədir. Məncə buna razı olmazsınız. Bir otaq, bir otaq. Nədir ki, ailələr olub ki, 10-15 nəfər bir otaqda yaşayıblar. Bir otaq nədir ki, orada 5 otaq var. O 5 otağın 3-ü o birisi oğlunuzdadır, çox yaxşı. Allah xoşbaxt eləsin onları. İkisi sizdədir. O ikisinin birini əgər görmək istəmirsinizsə, çox qaynana var da, gəlinin üzünü də görmək istəmir. İstəmirsiniz, bu sizin haqqınızdır. Xoşunuz gəlmir. Ya da müvəqqəti, Nuranə xanım, ya da müvəqqəti orada bir otağa o qapısını açsın, versin. İcra hakimiyyəti şərait yaratsın, bunlar bir otaq desinlər, sonra qaytarsınlar olan evi. Yəni, burada məsələ bu biabırçılıq bir dənə otağın üstündə gedir, bir otağın üstündə. Cavanşir müəllim, mən düşünürəm ki, Rəbiyə xanım əgər bu addımı atmış olsa, doğrudan da bax, başını o möhürə qoyanda, vicdanının qarşısında və axirətini qazanmış olar ki, bax, bu dörd uşağı anadan, atadan ayırmadan bir yerdə və valla vaxt olacaq ki, bəlkə də o nakam qızının adını qoyduq o nəvəsi gəlin köçəndə Rəbiyə xanım bəlkə də o buxçasında olan cehizi də ona verəcək. Çünki bəzən olur, əsəbi başda ağıl olmur deyirlər. O da əsəbidir, siz də əsəbisiniz. Bir ortaq məxrəcə gələk, bir də Rəbiyə xanımdan verişdən sonra danışaq. Lazım olsa Savalan müəllimdən bir də gedər yora. Ay Vəfa xanım, siz çox gözəl danışırsınız. Siz qəşək danışırsınız. Amma mənim Cavanşir müəllim ürəyim ağrır bayaqdan. O qadını sakit eləyən biri yandayır. Bir əli o qadındadır ki, sakit ol. Mən onu verirəm ki, sən çox problemli adamsan. Yazıq Cavanşir müəllim, bayaqdan sən sakit eləyəmirik. Sakit, ne? Cavanşir müəllim, yalanı bir 20 dəfə deyəmişsiniz, ay ki, sakit ol, sakit ol. Görürsünüz, bu qadına görə nə tuzaq eləyir orada. Ki, o qadın deyir, heyf o qızımın adını qoyur. Müəllim, ona görə ki, 13 ildə olana nə əziyyət verir bu xanım. O xanım 13 ildə nə qədər əziyyət çəkir. 14 il yaşamayıb, harada eləyib ona. 14 il yaşım, indi gəlib yaxasını yapışıb. Yox, deyir ki, müəllim, uzaqdan uzağa da olsa olan problem yaşayıb. Hürmətli xanım, baxın, 14 il başqa ünvanda yaşayıb. Mən şəxsən o anada günahı görürüm. Yəni, mümkün deyil. Bunların bir yerdə yaşamasın çıxış olur. Bu məsələni gəlin həll eləyənə qədər Hüseyin həll eləməlidir. Hüseyin gedib anası ilə danışmalıdır. Hüseyin anası ilə davranış qaydasını müəllim dedi ki, az, qaydanan hardadır. Ola bilər, oğlan uşaqları biraz sərt olur. Sənin baldızların varmı? Bəlkə bax o baldızlara üzümüzü tutaq deyək ki, ananızı bir yoluna gətirin. Hamı qarışdırır bundan başqa. Yox, ananızı yola gətirin. Baxın, baxın. Deməli, bayaqdan dedikcə o özü orada ehtiraz edir. Cavanşir müəllim də yazı sakit ol, sakit ol deməkdən yorulub üçün. İndi də deyir ki, aləmi qatıb qarışdıran baldızlardır. Qaynana qarışdırır, baldızlar qarışdırır. Hamı pis ola bilməz, sənin də mənfi cəhətləri var. Amma bizim problemimiz bu gün, sən deyirsən, o dörd uşaqdır. Deyir ki, elə o gəlindir, baldızlardır, əridir, hamıdan gözəl budur. Amma çay da qəbul eləmədi. Tarim əlim, mən bir söz deyim sizə. Çay da qəbul eləmədi. Tarim əlim, mən sizə bir söz deyim. Çay da pisdir. Kür də pisdir. Tarim əlim. Kür də pisdir, qəbul eləmədi. Tarim əlim, mən... Tarim əlim. Tarim əlim. Ay, Tarim əlim. Mən sizinlə razıyam. Bir şey var. Bu, mən nəvəmi bir gün görməsəm, mənim bütün həyatım pozulur. Ancaq bu, dörd uşağını aparıb qoyub uşaq evinə,
Yəni, onlarla vidalaşıb qəlbində. Bir dəqiqə qoyun, sözümü deyim. Onlarla vidalaşıb, bunun, mən görürəm də səhərdən sakit eləyə bilmirəm. Hələ bu bizim yanımızda, etirdə, bütün Azərbaycan baxır, sakit olmur. Təhbətə çıxanda, deyir, mən, qaynası deyir ki, mən üstümə benzin atıb yandırması, deyir, özüm öz üzərimi atıb yandırdım, özüm. Sən özünü çoxdan yandırmısan, əzizim, o dörd uşaqla. Sən bu dilivi lal eləməlisən, ya sənin dilivə bir iğnə vurulmalıdır, dilin keysin danışa bilməyəsən. Sənin başını oynatsan dilindir, özü gülür. Cavanşir müəllim, Cavanşir müəllim, axı, Cavanşir müəllim, ay Cavanşir müəllim. Bir də necə azıbın, bu xanım uşaqlarını gör necə. Necə eləsin, saxlaya bilmədiyindən qoy və təbii ki, o psixoloji problem olacaq. Çünki uşaqlarından ayrı yaşayır. Bir ana olaraq uşaqlarından ayrı yaşayır. Necə olmalıdır, elə olmalıdır, mən də olsam. Və onun baldızları mən burdan qınıyıram. Əgər mənim qardaşımın balaları elə bir yerdə olsa, mən utanardım, başımı soxmağa yer axtarardım. Necə mənim qardaşımın balaları gedib uşaqlar evində qalmalıdır. Mən günahı onlarda görürüm. Cavanşir mən, mənə bir dəqiqə icazə verin. Deyirsiniz ki, bir gün mən nəvələrimi görməsəm deyirsiniz ki, darıxaram. O, bizim bir filmimiz var, Böyük Dayaq, deyir ki, axırıncı aşırım üzr istəyirəm, deyir, Qəmlo, Abbasqulu bəy, sənin üçün naxırçı iman döyür. Hər şeyi öz arşınından ölçmə. İndi yanında oturan axı Abbasqulu bəy döyür. Ay, Tahir İndi mənim. Görürsən, burada oturmağınla hamını pis elədir. Hamını pis elədir. Yaxşı, deyirsiniz ki, hamı pis elədir. Dediyiniz adamların biri ona sahib çıxıydı. Çıxmır da, imkan vermiyor. Bir baldı sahib çıxıydı. Bir qayın sahib çıxıydı. Evim yanında gəldirə hamısı şəhadət verdilər ki. Çıxmır da xeşkə. Canım çıxsın, yandı. Görsünüz, gör nə kə... Gör, hansı həddə çatdırıb ki, evi yanında... Tahir müəllim, məsələnin biri budur ki, baldızının biri xalası ondadır. Düşmənin də evi yanında, gedib ona deməzlər ki, görün, bu nətər düşməndi. Yaxşı oldu ya, görün, bu nətər düşməndi ki, indi... Düşmənin, bir dəqiqə gözün, Nurani xanım, ən azından bu xanım hər bir kim olursa olsun, çıxış yolu verilişinə üz tutubsa, bizim borcumuz bu insana yol göstərmək, yola qoymaq. Amma... Ya, yolu ancaq Rəbiyə xanımla keçir. Yolu açdıqdan sonra ancaq elə yola qoymalıyıq ki, sonra İmkan başqa bir var. Problemə yol açmayaq. Əsas budur. İmkan var. Yəni biz indi bunu apardıq, yerləşdirdik ora. Sonradan başqa bir problemi Tahir müəllim başqa yol açacaq. Olmayacaq. Siz söz verirsiniz ki, siz o evə yerləşəndən sonra... Mən söz verirəm, eləmək üçün gəlmişəm bura ki, mən necə gəlinəm? Bayaqdan burada bu müəllim mənə prinsipi nətər deyim. Yox, heç bir prinsip yox. Yox, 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 prinsip aparır ki, sən mən prinsip aparır. Sən bir zəli gəlin dövsən, hayalsız, yanına belə çıxır da söhbət. Elə demir, elə demir. Yəni, üzr istəyirəm, yəni başqa cür alındı. Amma mən sizə deyirəm, belə millətin içində. Mən ora köçüm, necə gəlin olmağımı şəxsən birinci sizin... Niyə necə sübut eləməm? Burda sübut eləyəcəm ki... Dar məqamda, dar məqamda. Səkinə xanım, Səkinə xanım. Səkinə xanım. Xanımın məllim var, gətirdirəcəm ora. Səkinə xanım, sən elə bu efir məkanından istifadə elə. Rəbiyə anaya müraciət elə. Rəbiyə xanımdan üzr istə, deyirəm mən sizin qarşı. Üzr istə, içindən gələn. Elə, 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 bərabər, ikimiz, birlikdə, Rəbiyə anadan üzr istəyək, mən də səndən bərabər. İstəsin üzrünü. O günkü dediklərini təkrar deyinən efirdən birbaşa, çünki xanım eşidir, Rəbiyə xanım eşidir, o da bir anadır. Sən mama deyirsən, mən keçən səbər sizə dedim, mən ona getdim ki, o insan, o xanım, Rəbiyə xanım, iki evlad acısıyla dağlanıb onsun əsəyir. Eləyəcək, qəbul eləyəcək, o da anadır. Ürəyə yaralı anadır. Mən ona hələ belə getməmişəm, mən sən sözə inandım, mən məhkəmə qərarına inanıb getmişəm ora. Anadır. Anadır, özə ki, ürək yaralı anadır, övlad itirmiş anadır. Rəbiyə xanım, yəqin ki, eşidirsiniz bizi. Bax, elə bilin ki, mən də sizin bir qızınız. Bax, inandırım sizi ki, Rəbiyə xanım. Bax, mənlə üzbəyüz orada əyləşib sizin dörd gül kimi nəvəniz. Bax, o uşaqlar orada əyləşiblər, burada da əyləşdirmədi yolları. Mən artıq dərəcədə sizdən xahiş eləyirəm. O gül kimi balalara imkan verməyin ki, yenidən o uşaq evinə qayıtsınlar. Qoy sizin evinizə qayıtsınlar. Bir dəqiqə qulaq asaq. Qulaq asaq. Yenə də mən öz uşaqlığımı, öz balacalığımı, nətər deyir, gəlinliyimi borc bilib, yenə də burdan üzr istəyirəm, yenə də qaynənəmə üzüyümü tutub deyirəm. Heç olmasa mənə yox, körpə balalarıma rəhmin gəlsin. Yenə də. Əgər bu sözdən sonra o yoxdur sənlərdə.
demeyecek yok. Rəbiyə xanım, bu sözden sonra mən inanmıram ki siz yok deyəsiz. Mən inanmıram. Mən inanırım. Eğer Rəbiyə bacı, eğer bu gəlin, bu gəlin sənə layıqlı gəlini eləyə bilməsə, onda gələrsiniz siz bura. Biz bunu mühakimə edərik. Zəng eləyin, Rəbiyə xanıma zəng eləyin. Nurayənə xanım, həm də bir məsələ var ki, bax bizim verilişə müraciət edən insanlar var ki, biz verilişdən sonra illər keçir artıq 3-cü ildir ki, biz efirdəyik də, Nurayənə xanım, düzdür? 2-ci ildir. 2-ci ildir, hə, uca mən tələsirəm. 2016-nın... Məsələnin kökü bundadır ki, bizə müraciət edən insanları biz sonradan da onların talihi ilə maraqlanırıq. Yəni, əgər Səkinə sabahları qaynana ilə bir yerdə yaşadığı müddətdə problem yaradarsa, biz yenə bir komanda olaraq əgər problemi varsa ona dəstək olmağa çalışacaq. Mən güman edirəm ki, Rəbiyə xanım kömək edəcək. Rəbiyə xanım, mən yenə istəyirəm ki, sizlə telefon əlaqəsi yaradaq. Son olaraq sizin, bilirəm, indi sakitləşmişsiniz, yəqin bir stəkan çay içmişsiniz. Bax, nəvələriniz dördü də buradadır. 10 milyon əhalinin içərisində öz işlədə nə eləməlidir ki bu? Deyir ki, mənə deyir ki, pis gəlinsən. Rəbiyə bacı, deyir ki, qaynan mənə deyir ki, pis gəlinsən, o mənə toxunubdur. Mən deyir, yaxşı gəlin olmağımı ona sübut eləyəcəm. 10 milyon əhalinin içərisində üzr istədi. Daha gəlib yıxılır ayaqlar var sənin. Daha sən də ağbirçəksən, insafın olsun da. Nəvələrin var. İndi sən durub təzdənən evə gəlin gətirməlisən. Nəvələrin xatirinə. Zəng etdiniz Rəbiyə xanıma. Rəbiyə xanıma təcrü olaraq zəng edək. Mən onun fikrini yenə bilmək istəyirəm. Və bizim bir qonağımız da var, şikayətçimiz var. Halay bəy müraciət edib bizə. Halay bəy, verişimizin sonuna az qalıb. Amma sizin şikayətiniz yarımçıq qalsa, biz sizi növbəti gün yenə dəvət edəcəyik. Amma yenə də bir... Halay bəy, üzr istəyirəm. Rəbiyə xanım deyəsən telefon xəttindədir. Alo? Rəbiyə ana? Alo, eşidirəm. Rəbiyə ana, televizora baxırdınız? Bəli, baxıram, eşidirəm səsini. Hə, qurban sizə, gördünüz, biz sizdən üzr istədik. Gəliniz də sizdən üzr istədik. O uşaqların xatirinə. Rəbiyə bacı, insan... Bacı, bir əsənə xaş eləm. Beşin elə, de. Bu iş bizə alınmayacaq. Ona görə ki, mən evi qoyuram, satıram. Mən evi satıram. Onun payına hansı pay olacaq? Mən olacaq, mən işi görəcəm. Aydan pul götürəcəm, onun pulu verəcəm. Mən ondan qalmaram. Mən qıcı tutmaq, o mənim satımdan. Rəbiyə ana, qulaq asırsınız mənə. Deyirsiniz ki, evi satıram. Valla bizim bir qohumumuz var, düz bir ildə evin satdığa qoyub satdıra bilmir. İndi sizin bu eviniz nə vaqa satılar? Onu bir Allah bilir. Mart ayında bunlar sizin oğlunuz Hüseyin, o dörd uşaq hansı ki evdə kirayə qalırlar. Həmən kirayənin yiyəsi, evin sahibi həbsxanadadır. Çıxıb gələcək, bunları evdən çıxardacaq. Demək ki, sizin nəvələriniz hələ indən sonra uzun müddət uşaq evində qalası olacaqlar. Ay Rəbiyə ana, evi satana qədər heç olmasa orada qalsınlar ki... Evi satanda da satıb ayrılarsınız da, bəs bu uşaqlar, indi yaxşı bir sualıma cavab ver. O nakam gedən qızının ki adını qoymuşlar, o 13 yaşında nədə uşağın adı? Mətanəti burdan yola salım Səliyana, yoxsa yola salım uşaq evinə? Hansını deyirsən? Bir də zəng edin Rəbiyə xanıma. Rəbiyə xanım, Rəbiyə xanım, nə deyirsiniz, o uşaq uşaq evinə getməsin də bir də qaytaraq mı Səliyana gəlsin mi nənəsinin yanına? Satanda çıxalım. Yox, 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 mən o, yox, yox, qəbul eləmərəm. Nəvəni qəbul eləmirsən? Yox, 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 yox. Mətanətin adını qoyduğun nəvəni qəbul eləmirsən? Xəstə eləyim məni, mən ücə xəstələmişəm. Rəbiyə ana. Ürəyəri tapmışam, ürəyəri. Rəbiyə ana, ay Rəbiyə ana, Rəbiyə ana, o mətanətin ruhu şad olacaq, sən o uşağı qəbul eləsən. Yox, kəş qoymaydın mı ona uşağımın adı?
Mənə indiyəcə bir iskan çay vermiyib, bir belə ağabı çorabı yumuyib. Mənə pis bir sözlər deyib, ay bəzi, sənə bu, o gəldi qabul ediyorsa. Hə? Amur harada ölməyin mənə deyil. Hə? Ay ana, ay ana, ay Rəbiyə xanım, ay Rəbiyə, qurban sənə, sən ağrı çəksən, sən bağışlamağı bacaransan, sən namaz qılan xanımsan. Elə gəlmir. Rəbiyə ana, deyəsən çox yalvardım, ha mən? Deyəsən mən çox yalvardım, sağ ol, təşəkkür edirəm. Çox yalvardım, yalvardığıma da bilmirəm peşman oldum yoxsa yox, amma indi sizdən xahiş edirəm hüquqi olaraq, yöntəmi necə olacaq onu söyləyəm. Məhkəmənin sonunu gözləsin, hamısı. Məhkəmə, iş məhkəmədədir. Biz iş məhkəmədə olduğu dövrdə yəni, hüquqi tərəfdən yanaşdıq ki, özlərin razılığı ilə həll edəsin. Çünki qanunvericilə görə məhkəmə qaydasında mübahisə olduqda məhkəmədən kənar da həll edə bilərlər. Bu məsələnin məhkəmədən kənar həlli mümkün deyil. İndi görək nə məhkəmə nə qərar qəbul edəcək, onun icrasına sözsüz ki, hər birimiz tabi olmalıyıq. İndi mənzilə köçürülmə ilə bağlı iddiası təmin ediləcəksə, sözsüz ki, bunun icrası təmin edilməlidir. İddiası rədd ediləcəksə, xanım öz talihi ilə barışmalıdır. Tahir müəllim, bəs əgər o satılırsa, o pul necə bölünəcək? Yox, əvvəla o mənzilin hansı qaydada satılacağı qeyri-müəyyəndir. Çünki xüsusi mülkiyyətdə deyil, alqı-satqı yalnız notarial qaydada aparılmalıdır. İndi aldım, satdım belə pulu nağdı, al, get, o da yəni, yol deyil. Yəni, pul necə bölünə bilər, əgər yox, elə bir hal varsa? Yox, onların yenə də öz razılığı ilə necə satırlarsa, elə də bölə bilərlər. Yəni, bunlardan xəbərsiz satıla bilər mi? Axı, bunun hal-hazırda orada hüququ yoxdur heç. Oğlunun hüququ var axı? Hüququ yoxdur, o cümlədən oğlunun da. Yəni, indi özləri, axı, o alqı-satqın notarial qaydada olduğu təqdirdə razılıq tələb olunur. Oğlan qeydiyyatda yoldaşın. Yoxdur, notarial qaydada razı, alqı-satqın. İndi kimsə gedib ala bilər, qeyri-rəsmi, Aydındır. Yenə də Tahir müəllimin dediyi kimi məhkəmənin qərarını gözləyəcək. Məhkəməniz nə vaxta qədər, tarixini bilirsiniz? Məhkəmənin tarixini bilirsiniz? Yox, növbəti məhkəmənin nə vaxta olacaq? Təyin edilib mi? Təyin edilib, hələ təyin edilib. Gözlüyün, axırını gözlüyün. Təyin edilib, sizə xəbərdarlıq olunacaq. İnşallah növbəti məhkəmədən sonra yəqin ki, bu münaqişəli ailənin, belə deyim də, o çıxış yolu əsasən o 4 uşaq üçündür o çıxış yolu. Yəqin ki, hakim də o 4 uşaqın... Məhkəmə işi araşdırarkən işin bütün hallarını, tərəflərin bir-birinə olan münasibətini... Onu da araşdıracaqlar. Ümid eləyirəm ki, o 4 uşaq küçədə qalmayacaq ki, o 4 uşağa yəqin ki, o 5 otağın biri yəqin ki, o 4 uşağın qalması üçün uyğunlaşdırılacaq. Hər halda ən düzünü hakim qərar verəcək, ən düzünü qanun deyəcək. O daha yaxşı olar sizin üçün, rahat olar. Əziz tamaşaçılarımız... Siz gedib orada münaqişəli ailədə yaşamaqdansa, bir başqa bir müvəqqəti yaşayış yeri əldə edib orada yaşamaq daha məqsəd olar. Belə. Əziz tamaşaçılarımız, ötən verişlərimizdən yadınızdadırsa, Rəna xanım bizə müraciət etmişdi. Vəfa xanım da sağ olsun, bir neçə gün elə və Rəna xanımın Sumqayıt şəhər mərkəzi xəstəxanada müalicəsi üçün belə deyə müraciətlər etdi. Daha sonra Sumqayıt şəhər baş polis idarəsinə müraciət etdi. O 2000 manat alındı, verildi notarial qaydada Rəna xanıma və Rəna xanım xəstəxanadaydı. Mən indi Rəna xanımdan xahiş etdim ki, son olaraq görüntülərini bizə göstərsin, göndərsin daha doğrusu. Görək Rənanın vəziyyəti hal-hazırda necədir? Yadınızdadırsa bizim verilişimizə gələndə avtoqəza sonra idi Tahir müəllim, Rəna iki qoltuq ağacı ilə gəlmişdi və ortada da o qəzanı törədən pulu vermirdi. Sağ olsun Vəfa xanım və Sumqayıt şəhər baş polis idarəsi onların köməkliyi ilə pul da verildi. İndi baxaq görüntülərə görə Rəna vəziyyət necədir? Thank you.
Salam aleyküm, hamınızı salamlayıram. Gördüyünüz kimi, necə görürsünüz, eləyəm, o cürəyəm. Şükürlər olsun bu günümə. Sağ olun, çox sağ olun, sizdən çox razıyam. Allah sizdən razı olsun. İnşallah tam sağalım, inşallah gələcəm sizin görüşünüzə və verilişinizə. Öpürəm sizi. Çox sevindim. Çox sevindim, çox sevindim. Vəfa xanım, təşəkkür eləyirəm. Çox əziyyət çəkdiniz, getdiniz, gəldiniz. O polis işçilərimizə təşəkkürümü bildirirəm. Xəstəxananın bütün həkimlərə, baş həkimin adı mənim də yadımdan çıxdı. Vay, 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 vay. Sabah adı öyrənib mütləq deyərik. Əbrayna xanım, Rauf bəy, Rauf həkim. Rauf doktora. Təcili yardım. Təşəkkürümüzü bildiririk. Minnətdaram Rauf doktor, sizə təşəkkür edirəm. Çox sağ olun ki, Rəna artıq ayaq üstədir. İnşallah proqramımıza da gələr, çox sevindim. Oradan da bax belə çıxış yoluna müraciət olunanda, bir çıxış yolu tapanda insan qürurlanır və doğrudan da çıxış yolunun bu da bir növbəti uğurudur. Gün o gün olsun Rəbiyə xanımla da bir uğur qazanaq. İnşallah bilmək olmaz, bəlkə Rəbiyə xanım fikrini dəyişər. O qədər olub ki, bu çıxış yolu vaxtında ki, bəlkə aylarla uzun sürüb də. Yeganə xanımın qarşı tərəfi də elə Rəbiyə xanım kimi çox oldalıqlı danışırdı. Amma sonunda yenə də çıxış yolu qalib gəlibdir. İnşallah bu səfər də qalib gələcək. İnşallah, inşallah mən ümid edirəm ki, belə də olacaq. Elmirə xanım, verişimizin sonuna nə qədər vaxtımız qalıb? Halay bəyə bizim vaxtımız çatacaqmı? Halay bəyə, 5 dəqiqəmiz var. Bilirəm. Amma yenə də qısaca olaraq bir giriş verək. Qısa məzmunun deyin. Ən azından onu deyim ki, Halay bəy 6 övlad atasıdır, 6 qız övladın atasıdır. Özünə demişəm ki, cənnəti qazanmışsınız artıq. İki dəfə. Mən Bakı rayonu Minkən kəndindənəm. Özüm məcburi köçkün, 2-ci qrup əlil Qarabağ veteraniyəm. Mənim ailəm 8 nəfərdən ibarətdir. 6 qızım bir həyat yoldaşım var. Aha. Biz təsərrüfatla məşğul olduq, bu ailəni sağlamaq çox yaxın. Bəli. Belə bir ailəni saxlamaq çox çətindir. Neçə ildir təsərrüfatla məşğulsunuz Halay bəy? Mən elə Laçın rayonu Minkən kəndində olanam. Hə, mikrofonu biraz yaxın. Mən o dövrdən məşğulam. Təsərrüfatla. Qaşqın olandan sonra mən təhsilliyəm. Malqara ilə məşğul olmuşuz. Mən bu malqara ilə, malqaranın saxlaması ilə, bunun satışı ilə məşğul oldum. Yəni çox idi belə malqara. Təsərrüfat saxlayırdım bax xanım. 3-dən çox. Çox yaxşı. Bunu mənim həm yerim Laçın rayonunun özündən Sadıqov Aqil Elburus oğlu. Bunu Laçın rayonunun bütün əhalisi hamısı tanıyır. Bunu hamı tanıyır. Bunu mən bütün Azərbaycanın yarısı da tanıyır bunu. Laçın rayonundan Sadıqov Aqil Elburus oğlu. Mənə baxın danışın zəhmət olmasa. Bəli. Mənə baxın danışın. Ha, bunu Sadıqov Aqil Elburus oğlu və Zəngilan rayonundan Səlmov Radim adlı iki şəxs həmşərik, şərik ortaq. Yox, şərik deyəndə ki, siz üçünüz bir yerdə çalışırdınız. O ikisi şərikidir. Mən ayrı təsərrüfatıdım. Ayrı mən ət al verirəm. Onlar nəyin şərikidirlər? Nə işləməsin? Ət al verinin. Ət al verinin, onlar şərikidir. Siz də satanısınız. Onlar məndən sifariş verib ət alırdılar. Dəfələrlə almışdılar. Mənim boynum da var, mənim vergi zanım da var. Mən bu pulu Azərtürk bankdan mən bu pulu götürmüşəm təsərrüfat yaratmaq üçün. Götürüb təsərrüfat yaratmışsınız. Bunu mən götürüb, bu sənətin hamısı buradadır. Götürüb mən təsərrüfat yaratmışam ailə uşağımı saxlamaq üçün. Bunu mənim ailəm də əziyyət çəkib, uşağım da, qızlarım da. Bunun hamısı əziyyətlə bu vəziyyəti saxlamışam. Azərbaycanda 7-8 qadını olan bir insan bu vəziyyətdə yaşaya bilər. Mən İncə xanım dedi ki, mən universitetin müəllimiyəm, mənim qızımın ikisi universiteti qutarıb. Öz savadı ilə, öz təhsili ilə, tərbiyəsi ilə. Halay bəy, sizin savadı sonra hər hazırda ikisi oxuyur, universitetdə oxuyur. Allah sizə can sağlığı versin, ömür versin. Mən ət al verilirdim, xanım. Programın sonudur, çatmayacaq. Hə, nə olur, hər zaman. Sabah inşallah davam eləyəcəyik. Bu arada təşəkkürlərimi bildirmək istəyirəm. Nur Studionu xanımlarımızın diqqətinə çatdırım, əziz tamaşaçılarımız. Siz də Əcəmi Metro Stansiyasının yaxınlığında yerləşən Nur Studio X
Xəyalə xanıma müraciət edin. Vizajist, stilist Xəyalə xanıma. Mən Könül xanımı da salamlayıram. Sevinç xanımı da salamlayıram və Xəyalə əllərinə sağlıq. Təşəkkürümü bildirirəm. Siz də müraciət edə bilərsiniz Xəyalə xanıma Nur Studio. Və mənim əzizlərim, əgər yolunuz Nur Studio-ya düşsə, qonşudular. Ekonomik mağazasına da bir baş çəkin. Ekonomik mağazası adından göründüyü kimi hər bir xanımın cibinə uyğun bir mağazadır. İki ünvanda var şəhərimizdə. Əhmətli metro stansiyasının və Əcəmi metro stansiyasının yaxınlığında yerləşir. İstər ziyafət geyimləri, istər gündəlik geyimlər və ən aşağı qiymətlər dediyim kimi xanımlarımızın cibinə uyğun. Hələ üstəlik bir endirim kampaniyası da həyata keçirdirlər. Buyurun, müraciət edə bilərsiniz. Rəşadla bağlı bizim vaxtımız varsa anonslarımızı izləyə bilərik Melmirə xanım. Aha, vaxtımız qısadır. Sabah əziz tamaşaçılarımız, biz Halay bəyi yenidən proqramımıza dəvət edəcəyik. Bu məsələ ilə bağlı iki şəxsin adını çəkdi. Halay bəyi, onlar belə deyim, çox üzüblər, aldadıblar, dələduzluq var. Bax, burada Halay bəyin danışığından artıq bilindi ki, burada aldanma faktı var, dələduzluq var. Son zamanlar proqramımıza Tahir müəllim dələduzluqla bağlı çox insanlar aldanıb müraciət edirlər. Sabah bu barədə bir açıqlamamız olacaq. Özünüzlə müğayət olun. Sabaha qədər. Zərifə Tapdıq qızının xeyirli axşamlar layihəsi Könül Muxtarovanın təqdimatında bu dəfə tarixi yurt yerlərimiz silsiləsindən Cənubi Azərbaycandan danışacaq. Cənubdan gələn nəğməli qonaqlar, adət ənənə və Cənub mətbəxi. Bu axşam saat 20-də Lider TV-də. Xeyirli axşamlar. Baş sponsor